Salam dəyərli TV Müsavat izləyiciləri, bizi Facebook və YouTube üzərindən izləyən tamaşaçılarımız, sizləri xoş gördük. Bugün 30 aprel 2021-ci il həftənin cümə günüdür. Mən aparıcınız Sevinç Dilman qızı ilə daha bir canlı debat verişində qarşınızdayıq. Dəyərli tamaşaçılar, ölkədə antikorrupsiya əməliyyatlarının yeni mərhələsi başlanıb. Bir icra başçısı, xəstəxana rəhbərləri, ayrı-ayrı xəstəxanalardakı təmsilçilər ilk sıradadır və bu əməliyyatların davamı necə olacaq deyə Azərbaycan tamaşaçısı, Azərbaycan insanı düşünür. Rəhbərlikdəki şəxslərin dəyişməsi ümumi problemi həll edirmi? Necə deyirlər, biz bu filmi daha öncə də görmüşük, keçən ildə bunu yaşamışıq, amma nəticə dəyişmir. Korrupsionerlər heç bir cəzadan, heç bir cəza əməlindən dərs çıxarmırlarsa, prosesi necə tənzimləmək lazımdır? Problemi kökündən necə həll etmək lazımdır? Siyasi və hüquqi leksikona yeni bir termin gəlib, yeni bir ifadə gəlib, dəyərli tamaşaçılar, passiv rüşvətxorluq. Alim Paşa Məmmədovun timsalında olan bu məsələni də tartışa yaxın dəqiqələr ərzində. Bu nə deməkdir? Yəni, Azərbaycanda artıq rüşvətxorlar iki hissəyə mi bölürlər? Aktiv və pasiv rüşvətxor məmurlar mı var Azərbaycanda? Onu da tartışacağıq. Təbii ki, Qarabağdakı mövqelərimiz, yenə 9 may paradı bizim ağrıyan yaramızdır və Azərbaycan insanı o vaxta qədər hansı addımlar atılacaq, o gəlişmə baş verməsin deyə nələr ediləcək diplomatik səviyyədə onunla bağlı danışacağıq. Və təbii ki, şəhid Xudayarın təhqiri və təhqir edənin döyülməsi hadisəsi son 24 saatın ən çox müzakirə olunan mövzularındandır, aparıcı mövzularındandır. Şəhidlərimizi təhqir edənlərə fiziki cavab verilməlidirmi, yoxsa onlar mənəvi qınağa mı məruz qalmalıdırlar? Onu mən döydürmüşəm deyən şəhid anasının cinayət məsuliyyəti yaranırmı? Bəli, dəyərli tamaşaçılar, dopdolu bir gündəm və yaxın dəqiqələr ərzində bu gündəmi biz iqtidar müxalifət debatı formatında müzakirələyəcəyik. Bugün bizim studiyamızın qonaqları Yapçı Millətvəkili Elman Nəsirov və AK Partiyanın lideri Tural Abbaslıdır. Ənənəvi iqtidar müxalifət debatında ölkənin problemlərinə ümumi baxış sərgiləyəcəyik və enerjili və maraqlı, dinamik bir debat olacağını ümid etdiyim söhbətdən əvvəl sizdən də ənənəvi xahişimi edirəm, dəyərli tamaşaçılar. Lütfən verilişimizi bəyənin və paylaşın bir neçə platformada və lütfən rəylərinizi şərhlərinizdə yazın. Müzakirə etdiyimiz mövzularla bağlı hər bir replikanızı mən həm oxuyacağım, həm sizin replikanız olaraq qonaqlarımıza təqdim eləyəcəm. Odur ki, aktivlik gözləyirəm sizin hər birinizdən. Biz başlayırıq. Bəylər, xoş gördük sizi. Xoş gördük sizi. Xoş gördük. Çox təşəkkür edirəm gəldiyiniz üçün və əslində biz verilişdən əvvəl də belə bir yaxın bir verişə bir dəqiqə qalmış zarafatla dolansa dedik ki, bu həbslər baş verəndə korrupsioner məmurlar həbs olunanda müxalifət sevinir sözün yaxşı mənasında ki, hə, korrupsiya əslində bütün cəmiyyət sevinir. Çünki korrupsioner məmurlardan canımız qurtulur, amma biri gedir, digəri gəlir kimi bir təəssürat yaranır Elman bəy. Məsələn, biz bu, az öncə dediyim ki, o məşhur ifadə desək, biz bu filmi keçən il gördük. 7 icra başçısı həbs olundu, biz onların filmlərini də gördük, amma məlum oldu ki, heç kəsə dərs olmur və onların sələfləri yetişir və onların daha azğın formada olan, azğın korrupsioner olan versiya, korrupsioner məmur olan versiyaları yetişir. Sizcə problemi kökündən həll etmənin vasitəsi yolu nədən keçir Elman bəy? Yəni Alim Paşa gedəcək, Məmməd Paşa gələcək, Məmməd Paşa yenə göndərəcək, o da rüşvətxor olacaq, yerinə Əli Paşa gələcək və s. və yaxud. Bu cür problemi çözmək mümkündürmü, Elman bəy? Əvvəla Sevinç xanım, belə çox aktual bir mövzunu bu günləri müzakirə məsələsi etdiyinizə görə sizə təşəkkür edirəm. Və çox vacib bir məqama toxundunuz. Bəli, biri gedir, sonra digər onun yerində peyda olur. Yetişir. Əvvəla onu qeyd edeyim ki, səhvimiz bu 7-ci yoxsa 8-ci icra başçısı həbs olunub. 1-ci, 2-ci həbslər olarkən haradasa düşünmək olardı ki, bunlar hələ ağılları dərk eləmir ki, xüsusi səlahiyyətli insan yoxdur, heç birinin xüsusi bir immuniteti yoxdur, heç birisi qanunun fövqündə ola bilməz, hamısı qanun qarşısında hər bir şəxs bərabərdir. Və bunu yəqin dərk eləmirdi, hesab edirdi ki, onun kimsə çox güclü bir arxası var və əlini qoyub çiyninə və ona görə də rahat şəkildə özünün xırım-xırım nəzəriyyələr öz rüşvətlərini alacaq. Ancaq sonrakı həbslər göstərir ki, yox, siz səhv edirsiniz. Bu tutduğunuz yol ki var, bu fəlakətdir, bu sizin məhvinizi aparıb, sizin həyatınızın, sizin bütün gələcəyinizi böyük sual altında qoyur, həbsxanada sizin ömrünüz keçməli olur. Yəni bunu bu qədər dərk etmək, bu qədər mi çətindir? Ona görə hesab edirəm ki, xüsusilə sonrakı dövrdə həbs olunanlar həm də deməli ağınlı və məntiqini itiriblər. Yadızda da bunu bütün xalqımız çox gözəl bilir, bütün ictimaiyyətimiz çox gözəl bunu bilir ki, cənab prezident İlham Əliyev icra başçılarını təyin edərkən, nazirləri təyin edərkən, onların qarşısında qoyduğu bir nömrəli vəzifə nədir? Gedin, xalqa ləyaqətlə xidmət edin. Vaxtıq şəkildə də deyir, icra başçılarını nə söylür? Gedin, xalqın içində olun, kabinetlərdə əyləşməyin, cəmaatın içində olun. Onların qayğılarını, onların narahat edən məsələləri araşdırın, üzə çıxarın, onun həllinə nail olun. Məsələni bu qədər aydın şəkildə qoyur və özü də söyləyir ki,
xalqın siz xidmətçisi olmalısınız. Və nümunə olaraq söyləyir ki, özü xalqın, yəni cənab prezident, özü xalqın bir nömrəli xidmətçisidir. Və özü bir nümunədir. Amma görünür ki, Səmiz xanım, görünür ki, islah olunmaz adamlar da var. Yəni bu qənaətə gəlirəm. Məsələn, İmişlinin icra başçısı həbs olundu, düzdür. William Haziyev. Qonşuluqda Mahir Quliyev, Biləsuvarın icra başçısı. Yəni, Biləsuvar İmişlidən nümunə götürmək bu qədər mi çətindir? Biləsuvarın qonşusunda Cəlilabad rayonu, icra başçısı həbs olundu. Doğrudan mı daha o qonşu iki rayonun icra başçılarının həbsi dərs olmadı? Deməli, belə çıxır ki, insanlar var ki, onlar doğrudan da məntiqi itiriblər və onlar ağlını itiriblər və Allah Taala bir insanı bərbaxt eləndə əvvəl ağlın əlindən alır. Yəni bu insanlar ağılsız insanlardırlar. İndi siz təsəvvür edin Alim Paşanın Şəmki icra başçısının həbsindən sonra digər icra başçıları da analoji yolu tutubsa, o yoldan çəkinmirsə, o yol davam etdirirsə, deməli analoji aqibət, eyni aqibət onları gözləyir. Siz təsəvvür edin ki, yenədən bir hər hansı bir icra başçı düşünməlidir ki, o başçı tutulub, amma bunun mənə dəxli yoxdur. Mən toxunulmazam, mənim xüsusi səlahiyyətlərim var, mənim imtiyazlarım var. Yəni bu cür düşüncəli olan icra başçısı doğrudan da gələcək bərbəxtliyi üçün özü şəraiti təmin etmiş olur. Ona görə də mənim bu məsələ ilə bağlı mövqeyim belədir ki, cənab prezidenti kimlər ki yüksək dövlət vəzifələrini təyin edib, onlara böyük etimad göstərir, tapşırıqlarını verir və əsas tapşırığı qeyd etdiyim kimi xalqa xidmət etmək yox ha, ləyaqətlə xidmət edin. Və ona görə də ləyaqətlə xidmət edənlər yeni yüksəliş gözləyir, əksi olanları beləcə həbslər gözləyir. Yəni bu sadə həqiqəti dərk etmək bu qədər mi çətindir? Və indi sonda Səmiz xanım bir şey də sizə söyləyim. Yeni təyin olmuş icra başçılarının əksəriyyəti ilə görüşmüşəm. Tədbirlər çərçivəsində və belə də münasibətimiz çərçivəsində görüşmüşəm. Və bilirsiniz nə söyləyirlər? Deyil o, həbs olmuş icra başçıları yoxdur. O rayonlarda müəyyən insanlar var, öyrəşiblər. Nəyə öyrəşiblər? Yaxınlaşırlar icra başçısına, deyirlər, bizə ayda məsələn 500-600 manat pul ver. Söyləyəndə ki, mən sənə niyə ayda 500-600 manat pul verməliyəm? Səbəb nədir? Deyir, səndən əvvəlki icra başçısı bizi dolandırırdı. Bizə hər ay 500-600 manat pul verirdi. Sıravi vətəndaşlar mı edirlər onu, yoxsa iş adamları mı? Yox, yox, iş adamları yox. Yəni, sıravi vətəndaşların içərisində xüsusi öyrəşmiş insanlar var. Yəni, onlar yazırlar, şikayət edirlər. Ta o, bu demək deyil, onlar gör bu qədər bu özbaşınalığa bir icra başçısının qanunu pozmasına etiraz edir, yox. Deyir, səndən yazacağım, səndən yuxarıları şikayət edəcəm, şantaj edəcəm, mənə 500-600 manat pul verir. Və icra başçısı, gənc, cənab prezidentin təyin etdiyi yeni icra başçılarından bir neçəsi mənə söyləyib ki, deyəndə ki, sən istəyirsən mən cavan bir gənc icra başçısı, mən də həbsxanaya gedim. Deyir, yox, oğlum istəmirəm sən həbsxanaya gedəsən. Axı deyir, mən sənə bu 500-600 manatı vermək üçün gələ satam, talıyam, rüşvət alam, korrupsiya yolunu tutam, onda sənə bu pulları verim. Gəl sənə belə edək də, məşğulluq bizim layihəmiz var, məşğulluq proqramlarımız var. Köməkliyi eləyə, dost layihəsi çərçivəsində sizə köməkliyimiz dərsin, mal heyvan verək, əkin sahələrində, əkin sahələri ilə bağlı köməkliyi eləyək. Amma görürsən ki, öyrəşmiş insanlar var, o zəhmətdən kənar qasıblar da, onlar ona getmək istəmirlər. Və Sevinç xanım, axırda bir cümləni də söyləyim, inanın ki, bu dəqiqə, məsələn, siz desəniz ki, həyətdə bir iş gördürən bir usta lazımdır, usta tapa bilməyəcəksiniz. Hamısı işləyirlər, hamısı iş başındadır. Sizə deyəcəklər ki, bir həftə, 10 gün sonra vaxtım var. Amma o adamlar ki, bu dəqiqə gecə-gündüz ancaq etiraz edirlər, yazırlar, pozurlar, zəhmətdən uzaqdırlar. Deyəndə gəl sənə torpaq verim, əkin biçdir, yox elə mən 500-600 icra başından alardım da. Baxın, çox maraqlı mənzərə bizə təqdim edir Elman bəy və Tural bəy. Mən istəyirəm bu məsələ sizin də münasibətinizi öyrənim. Yəni, məsələ odur ki, əslində qınıyır, onlar ağıldan və məntiqdən kənar hərəkətlər edir, deyir, islah olunmaz şəxslərdir, deyir, ona görə bunlar eyni, yəni gözü çıxmış qardaşlarından dərs götürmürlər. Eyni zamanda bir maraqlı məqam da vurguladı, mənim üçün yeniliydi ki, bəzi öyrədilmiş adamlar var ki, yeni icra başçıların da gəlir, şantaj edirlər ki, mənə 500-600... Öyrədilmiş yox, onlar həyat tərzi odur. Həyat tərzi odur. O cür öyrənirlər. O cür öyrənirlər. Onu heç kim öyrətmir, özü artıq o cür istəyir. Həyat tərzinə çevirib bunu. Və ona görə icra başçısının, belə deyək də, bu dar məngənin içində sıxılır və bu cür vəziyyətlə üzdə qalmaq zorunda qalır. Doğrudan mı mənzərə bu cürdür və onlar zorən rüşvətxor olurlar. Əslində, rüşvətxor olmaq zorunda qalırlar. Necədir vəziyyət? Siz mənə düzgün anlamadınız. Yox, mən özüm soruşam. Bilsin, mən nəyə deyirdim. Mənim sözüm bir də sual məntiqi dəyişdi. Yəni, bu 500-600 manatı kimə vermək üçün onlar rüşvətxor olmurlar. Onlar
onlar deməli təbiətən bu yolu seçiblər. Artıq öyrəşiblər rüşvətə, korrupsiyaya və o yoldan da çəkinmək istəmirlər. Amma eyni zamanda müəyyən insanlar ki var, bilirlər ki bu rüşvətlə məşğuldur. Onlar da gəlib istifadə eləmək istəyirlər. Şantaj yolu ilə. Baxın, o zaman daha aydın mənzərə oldu. Razılaşırsın bu mənzərə? Azərbaycan reallığı budur mu həm də? Elman bəy danışdıqca salamlayıram tamaşaçı. Elman bəy danışdıqca məşhur bir lətifə yadıma düşür. Deyir, hamı dəli olanda molla yanına gedir, molla dəli olanda ara gedir. İndi biz yapdan şikayətlənir, iqtidardan şikayətlənir, iqtidar da şikayətlənir. Yəni bu işi yaxşı, biz dediyimiz sözü siz deyirsinizsə, burada şikayət edirsiniz. Bunlar rüşvətxordur, korrupsiyadır. Bunu kim düzəltməlidir? Yox, rüşvətxor, sizin korrupsiyanı izlə başlayıb olur. Siz deyirsiniz ki, Aylin Paşa bu, deyir, bunun gözü qorxmur, bu dəst götürmür filan eləmir. Onu mən deməliyəm, müxalifət deməliyəm. Siz onu düzəltməliydiniz, siz onu ora qoymalıdır. Siz bilmirdiniz, tamadanış həmkir icra başçısı qoyanda gəyib pul yığacaq, 400 minlik şey 40 manata satacaq, düzdür ya yox. Yəni bu məntiqdir, bu siz yapın, nəzarət təftiş komissiyası. Yox, biz bu nə deyəcək daha bundan sonra deməyəcək ki, Aylin Paşa peyğəmbər övladıdır. Dünən məsəl üçün bu Aylin Paşa müəllim dırnaq arası tutulana qədər biz Elman bəylə debatımız olsaydı, mən desəydim ki, Aylin Paşa rüşvət xordu, nə deyəcəkdi? Məsələn, indi deyirəm, görən bu oyun icra başçısı Məhərrəm Əliyev var, rüşvət xordu. Nə deyirsiniz bəy? Sizdə rüşvət xordu ya yox? Görən bu oyun icra başçısı. Və yaxud da Quban icra başçısı. Ziyəddilər. Siz nə deyirsiniz? Bizim əlimizdə sübut və dəl olmayacağı təqdirdə bunu deyə bilmərik. Yəni, bunlar, baxın, yapın təfəkkürü nədir? Mən sizi dinlədim. Mən sizi dinlədim. Bu, kim onu qəbul edir? Niyə? Cəsarət də oldu ki, taplandan sonra uşaq da deyər də bu rüşvət xor. DTX gedir, çəkir, gətirir, qoyur. Bəs o namizədi sizləri ləni sürürsünüz, sizin kadrlar olurlar. Onların bir müsbət əməli olanda öz adınıza çıxırsınız. Düzdür ya, bəs hakim partiyanın işi nədir Sevinç xanım? Hakim partiyanın işi komandaya, iqtidar komandasına kadr verməkdir. Düzdür ya, yox, partiya nəyə ibarət? Yəni, siyasət yetişir, kadr yetişdirir və verir dövlət idarəçiliyinə. Bunların verdiyi bütün kadrlar, o üzr istəyirəm, pis gəlinlər kimi evlərinə geri qaytarırlar, deyir, buna baxın da belə səbə, haradaydınız elçi gedəndə, baxın buna, bir soruşun qonudan, qonşudan ki, bu dünənə qədər neynəyib, neynəməyib. Yəni, Elman bəy elə danışdı ki, o adamın bir sözü var, adamın əli üzündə qalır ki, bəy, bunu mən göndərmişəm ora, siz göndərmişsiniz də, tutulanların böyük əksəriyyəti mən əvvəl də demişəm, yapın rayon təşkilatlarının sədrləridir. Yəni, böyük əksəriyyət o dedikləri alverinə məşğul olanlar. Bax, bir şey deyir, mən də razıyam. Bəzi adamlar var, icra başçısını şantaj eləyir. Elə, o icra başçısı o pulu niyə ona verir? Çünki bilir ki, zibili var. Çünki bilir ki, qorxacağı yeri var. Bax, o gənc kadr gəlsin mənə kimsə desin ki, bəy, mənə rüşvət verir. Zəng eləyirəm korrupsiyaya qarşı mübarizə idarəsinə, niyə qanunu pozur? O gənc, ala bilmir, yox, o gənc deyir ki, gəl biz sizə iş verək, nə iş verək? Götürürsən Kamran müəllimin idarəsinə zəng eləyirsən ki, burada bir vətəndaş var, gəlib dövlət məmurundan rüşvət tələb eləyir. Düzdür ya, sən zən yola verək, mən elə təzəyim, yığmamışam, biraz düz qoş eləyim, sizdə qaydasına qoyacam. Belə olmaz. Yəni, bu məsələlərdə Elman bəy, əslində mən gözləyirdim ki, Elman bəy çıxan kimi desin ki, mən bir daha üzr istəyirəm, artıq Elman bəy yapın sıravi üzrü deyil, axıram da MNTK üzrüdür. Hansı ki, birbaşa nəzarət təftiş komissiyası, baba, bu nəzarət eləməli bir orqanın nümayəndəsi 760 minlik. 760 minlik partiyaya nəzarət eləyən 15-16 nəfərdən biri Elman bəydir. Elman bəy çıxıb üzr istəməkdən ki, biz nəzarət eləyənməmişik, belə dələduzları, belə rüşvətxorları, belə nə bilim, vicdansızları gətirib o boyda Şəmkirin başına qoymuşuq, o boyda biləsi varın başına qoymuşuq. Elman bəy deyir, ay bunların vicdansız, görürsünüz, bax bizi də aldatdı. Bu bizi aldatdı, onda siz demək ki, idarə edə bilmirsiniz, kadr yetişdirə bilmirsiniz. Qadr seçə bilmirsiniz. Düzdür ya, yox Sevinç xan. Bunun başqa adı yox. Yaxşı, sabah Aylin Paşa orada bir uğurlu şey eləsəkdi, Elman bəy deyəcəkdi, eşq olsun Aylin Paşa müəllimə. Görürsən, deyəcəkdi, bu yapın uğurudur. Məziyyələrlə danışırsınız. Yox, qətiyyən deyək, qətiyyənlə danışırdı. Yəni, faktlar əsasında danışaq. Aylin Paşa müəllim tutulmayıb, tutulub. Biləsə, 8-ci icra başçısıdır, 10-da 1. 10%-i icra başçılarının 10%-i həbsdədir. Yəni, baxın, dövlət idarəçiliyin 10%-i Kürdaxanındadır. Birazdan Kürdaxanında aparat açmaq olacaq ki, eks icra başçıları filanlar, yəni Kürdaxanı dövlət orqanında çevirir. Elman bəy, maraqlıdır. Yəni, yad qanı yetişdirək bilmir, həbs olunanların hər biri həm də yapçılardır. Bunun özü bir çox şeydən xəbər verir ki, islah olunmaz adamların hər biri orada yetişirsə, demək ki, qanı yetişdirək bilmir. Ola bilərdi islah olunmaz. Bəy, sizə bir jurnalist yazısı oxuyan ki, birisiniz ki, bu istedadlı deyəsiniz.
istidatsızdır da. Yani bu nətər olur ki, bu adamlar gəlir, hamısı bunları biz bilmirdik. Ya qardaş, bilmirdisə istifa verin, bilənlər gəlsin. Yaxşı. Gəlin görün necə təyin edirik. Gəlin görün necə biz izra başlığa veririk. Qızıl kimi, o deyirik, tərtəmiz uşaqlar verərik. Yoxsa tamada, kebabçı, afisant, konduktor. Böyle şeyler olmaz. Keşkeşlerinden de bağlı bir mənalı fikirler yoktur diye. Deyin bəy, deyin gəlsin. Ben hesab edelim ki, bu auditoriyada heç kimin fiziki göstəriciləri ve problem yoxdur. Yani kaz değil, köz değil. Siz niye kışkırsınız? Bəy, bu kışkırmaq değil, bu emosiyadır. Baxın, siz siz təsir eləmir. Siz oturmuşsunuz, mən kışkırıram, bu mənim emosiyamdır. Baxın, bu mənim vətənə ürəyimin yanmağıdır. Mən durub deyənlərəm ki, 4 milyon pul uğurub. 4 milyon ne demek senin için? Bunu siz sakit deyə bilirsiniz. 4 milyon puldur da indi 200 manat oğluna satıb. Bunu mən belə emosiyasız deyə bilmərəm. Kim deyirsə buyursun gəl. Mən Sevinç xanıma verilişə gəlməmişdən öncə. Emosiyasız təhlil edək. Sevinç xanıma verilişə gəlməmişdən öncə söylədim ki, mən təmkinli siyasi partiya nümayəndələrinə görüş mənim üçün maraqlıdır. Amma kütləyə işləmək psixologiyası var da. Yəni o insanlar ki sosial şəbəkədə oturublar. Və verilişin önüncəsi də gördünüz də, məsələn, xarici siyasi məsələlərdən danışanda Tural bəy istəmir xarici siyasi məsələlərdən. Niyə danışaq? Danışaq. Söz niyə gedir? Yəni sosial şəbəkədə oturanlar ki yoxdur. Qışqırıqla, emosiyayla diqqəti cəlb eləyim ki, sanki bu vətənə də bundan artıq ürəyi yanan yoxdur. Halbuki mən eynən, bəli də eynən. Bax mən onları oynayıram. Onlara xidmət, siz kimə xidmət? Mən xalqa xidməti, xalqa oynayıram. Sosial şəbəkə nə qədər üzvü var? 700 min, 1 milyondan çoxdur Facebook, Twitter. Baxın bəy, ay Facebook izləyicisi, ay TikTok izləyicisi, üzr istəyirəm. Bəy, deyir siz oynayırsınız, qoyun o tam oynayasın. Bizə səs verin. Bu korrupsiyonerlər partiyasına səs vermir. Mən oynayıram, siz oynayın rəhbərliyə. Siz məsələ edin. Hələ Əhməd o dayanmır. Hələ dayanmır. Niyə dayanın ki? Bəylər, üzr istəyirəm. 4 milyon o rüşvət olsa, belə olsa bu adam heç kim çıxmayacaq efələ. Çıxmasın ha bəy, bizim bu kompleks. Debat olmayacaq. Bəs səbəb nədir? Mən narahat edirəm. Zaten yapan ən yaxşı bacardığı iş gizlənməkdir. Mən söylədim ki, efələ gələndə mən siz təmkinlə danışın. Bundan qabaq mən deməli İki müxtəlif siyasi partiyanın liderlərinin debatım olub. Mən bir 5 dəqiqə, 6 dəqiqə danışıram. Qulaq asırlar mənə. Qeydlər aparırlar. Amma sizə sonra mənə cavab verirlər. Sadəcə olaraq indi arqumentlərin cavab olaraq sizin kəsdir. Sadəcə olaraq bilirsiniz, hayla, küylə, populizmlə mən xoşlanmıram bu şeylərdən. Şəxsi keyfiyyətlər var da. Yəni insanlar kimsə daha emosiyalı danışa bilər, kimsə daha sakit, daha rahat. Yəni məsələn İmam bəy çoxdan konstitusiya yoxdur. Bu unudur ki, hakimiyyətin mənbəyi kimdir bəy? Hakimiyyətin mənbəyi kimdir? Milli Məclis yolu çıxanda birinci söz kim yazdı? Hakimiyyətin mənbəyi xalqdır, o sözü yazdı. Yox, bax sizin Milli Məclisdə o sözləri oxuya biləcək adamlar azdır. Kirillə oxuyurlar, latınla oxuyanmırlar. Baxın, kimdir hakimiyyətin mənbəyi? Xalq. Mən xalqı oynamayım, kim oynayım? Əli Əhmədova, Tahir Budaq, onu siz oynamalısınız. Siz olan xoşuna gəlir. Mən xalqı oynamalıyam. Bax, Əliyə, Vəliyə, Pilvəliyə, Şəmkirdə pulu yiyilənə, biləsi var da pulu yiyilənə, Qarabağda. Ay, Sevinç, siz aparırsınız, deyin ki, mənim söz danışma haqqım var. İcazə verin, mən sizə alın, deyin. Bu bir cavabdır, o öz fikrini söylüyorsunuz. Bu qışqırmaqla bağlıqla olmaz bu məsələ. Həm də ki, keçən dəfə mən sübut elədim ki, əvvələ təhsili də çox aşağı səviyyədədir. Bağlanmış bir ali məktəbin şagirdidir, nəmin tələbəsidir. Ali məktəb, primitiv danışmını Qarabağ Universiteti sizin iqtidar açmış. Qulaq as da. Sizin iqtidar açmış bağlanmış universitet. Qulaq as ki, sən də onu məzunsan. Sən yox, siz. Onu məzunsan. Gözünüz əxlaq. Sevinç xanım, gör nə söyləyir. Qulaq bəy, lütfən. Bak, cavab verəmiyən ne böyle olur. Qulaq bəy, lütfən. Bağlanmış universitetin tələbəsi söz tapanmırsın. Bağlanmamış universitetinə nə yəni? Söhbət bu sırdan gedir. Mən intellektuallarla çıxanda intellektual söhbətimiz gedir. Tural bəy, intellektuallarla çıxanda söhbətimiz gedir. Amma Alim Paşa Alim Paşa da intellektual. Hüseyin Baba Mirələmovdu. Hüseyin Baba Mirələmovun statusu sizdən çoxdur. O professor idi. Bəy, mən sizdən xahiş edirəm. O sizdə onu gördüyü əxlaqın. Elə professor qardaşlar bizdə təhsilsizlərə qurban olaraq. Dərk eləmirsən ki, yəni bir professor görürsən bütün professor ittiham eləyirsən. Deyə eləmirəm. Yapıq xətarı təşkilatın üzvüdür. Bir nəfər bir Necə Azərbaycan professor 400 minlik xətarı rayonuna sədr qoymuşsun adamı. İndi, indi sizin məntiqinizə Tural Abbaslı'nın deməli təhsil və savadı aşağıdır. Mən bütün Python'a... O sizə elə gəlir. O sizə elə gəlir. Olmaz axı. O sizə elə gəlir. Sizin məntiqlə o elə. Yəni sizə verişə gələndə
xahiş eləmişdim düzdür. Bəli, mən də xahiş edirəm. Mən danışıram, qulaq asır. Onu danışır, onun üçün müdaxilə edir. Reqlament qoyaq onda. Bəli, reqlament qoyuram. 12-24 müdaxilə edir. Bəylər, yox, niyə olmur? Mən dediyim qeyri-adi bir şeydir. Tamam, dayan, dayan, danışaq. Belə olmaz axı. Niyə olmur? Mən nətər insan. Siyasət və sizə bu danışmağa Elman Bey, aparentiniz qeyd edir ki, tamam, bitti. Aparentiniz qeyd edir ki, YAP kadr yetişdirə bilmir. Yetişdirdiyi bütün kadrlar uğursuzdur və nümunələr də gətirilib. Hüseyin Balan Mirələmov üstə gəl edib, onu da o faktı da xatırladır ki, bunun özü də Azərbaycan üçün yetərincə başşağılığı yaradan bir durumuydu. Ola lütfən profesör. Ona cavab verək, lütfən ona cavab verək, mümkünsə. Buyurun. Bilirsiniz, əvvəla onu söyleyeyim ki, ittiham eləyən tərəf, ittiham eləyən tərəf, biriniz növbədə özü bir, necə deyərlər, nümunəvi olmalıdır ki, ittiham edə bilsin. Tamam. Və eyni zamanda kimlər ki ittiham eləyir və məlum olsun ki, həmin ittiham eləyən tərəfin bütün fəaliyyəti bu Azərbaycan dövlətinə, dövlətçiliyinə, onun möhkəmləndirilməsinə konkret izlər qoyub, konkret töhfələr verib. Mən məsələn, Ağ Parti deyiləndə ancaq debatlarda görmüşəm Tural Abbasını və ümumiyyətlə Ağ Partidən daha kim var? Yəni biz YAP-dan çıxarda bilərik özümüzün digər simalarımızı, yəni Ağ Partidən daha kim var gəlsin? Və ümumiyyətlə Ağ Parti Azərbaycan dövlətçiliyi tarixinə hansı töhfə verib? Tural Abbaslı onun rəhbəri ümumiyyətlə Azərbaycan dövlətinə ittiham eləyir, iqtidarı və s. hansı xidmətləri olub, hansı töhfələri verib? Yoxdur bunlar heç birisi. O ki, qaldı konkret məmurlara gəlsək. Arada qaldı konkret məmurlar məsələsinə. Məsələn, bir müəllim rüşvət alır. Mən tamamilə o fikrin əleyhinəm ki, bütün müəllimlər rüşvətxozdur. Qəbul edilməzdir. Məhkəməyə verərlər və cəzanı almış olarsan, hüquqi müstəvidən. Bir həkim rüşvət alıbsa, Azərbaycan həkimləri rüşvət xozdur. Nə qədər yanlış anlaşmadır. Bir polis qanuna zidd addım atıbsa, Azərbaycanın bütün polislər qanun pozuntusuna yol verir. Nə qədər mənasız ittihamdır. Jurnalistlər var ki, reketliklə məşğuldur. Reketliklə məşğuldur. Mən bunu əsas göstərim, deyim ki, Azərbaycanda bütün jurnalistlər reketdirmi? Nə qədər absurd bir yanaşmadır. Ona görə bilirsiniz, cinayətkazdır, cinayət yolunu seçmiş insandır, bunun nə vətəni olur, nə bunun əqidəsi olur, nə bunun dini olur, nə bunun imanı olur. Yəni onlar istənilən cinayəti imza atanda fikirləşmir ki, mən bu vətənin övladıyam, bu vətənə ziyandır. Düşünmür ki, mən filan dinin daşı etsəm buna ziyandır, bu mənim əqidəmə ziyandır, mənim partiyə mənsubiyyətimə ziyandır. Və ideal cəmiyyət yoxdur, ideal cəmiyyət yoxdur. İnsanlara etimadsızlıq göstərməyə də olmaz. İnsana təqdimat verilir, fəaliyyəti dəstəklənir və göstərir ki, bundan, bu insandan yaxşı bir dövlət məmuru çıxar, şans verilir. Şans veriləndə çox insanlar var ki, onu ləyaqətlə icra edirlər və hətta yüksəliş də onları gözləyir, yüksəliş də baş verir. Amma insanlar var ki, deməli, cinayət yolunu seçirlər, şirniklənirlər, rüşvətə öyrənirlər, korrupsiya yolunu seçirlər və bu da son nəticədə cəzayla nəticələnir. İndi bilirsiniz, çox qəribə bir tendensiya var bu müxalifətlə. Məsələn, mən dolayısıyla hətta tutulan adamlarla bağlı və ümumiyyətlə digər icra başlarla bağlı bir loyal mövqe, loyal desə, bilirsiniz, biraz geri tənqidi mövqe, biraz yumuşaq desə, desəydim, başlayacaqlar ki, müdafiə edirsən. İndi həqiqəti söyləyirsən, cinayətkardır, həbs olunub və həbs olunub. Və sizə yeri gəlmişəm, burada anonsunu da verim sizin hepinizdən. Hansı icra başlıları o gözü çıxarılmış qardaşlarına nəticə çıxarmayıbsa, onlar da həbs olunacaq. Rayon ki, adı deyin də bəy. Biz bilirsiniz, konkretləşdirmək... Ümumi deyil, bilir axı davamı gələcək, bəl. Öyle ümumi deyil, konkret rayon deyil. Mən özdə bir şey var, ha, özdə burada olacaq, baş verəcək demirəm mən. Deyirəm ki, əgər, sözə baxın, əgər hansı icra başçısı və ya mərkəz icra hakimiyyəti rəhbəri analoji yolu seçibsə, oxşar addımlar atırsa, onun da eyni aqibəti, yəni o tutulanlar kimi eyni aqibəti yaşayacağı şəksizdir. Amma o ki, qaldı mən ad çəkim, biz hüquqi dövlət qururuq. Və belə olan vəziyyətdə təqsiri günahı olmayan bir insanı mən öz mülahisələrim əsasında, ictimai fikirdə onun nüfuzuna xələl gətirim. O müxalifət nişdir. Kimi deyirsən, əsas oldu olmadı tənqid edir və ictimai fikirdə onun gözdən salır, deməli, işgüzar nüfuzuna xələl gətirir, şərəf və ləyaqətini alçaldır və cəzasını da almır ki, alsa deyəcəklə o siyasi məhbusdur. Ona görə də bu günlər mən heç kəsin adını çəkə bilmərəm. O artıq hüquq mühafizə orqanlarının işidir.
Ve indi bazılarının adını çekti. Bazılarının adını çekti ve hesab edelim ki artık hem de bu adı çekme məsuliyet yaradır. Parti için, rəhbəri için. Çünkü sonra əksi olarsa veya da ki məhkəməyə verərlərsə bu vəziyyətdə hansı əsasla bu ittihamlar olacaq, gəl onu sübut eləyəsən. Baxın, mən elə istəyirəm, o məqama vurğulayım. Elə reqlamenti de riayət etdiyiniz için teşekkür ederim. Siz de eyni qayda devam edin ki. İki dəqiqə danışacağım. Mən de eyni de, baxın, baxıram burada saat da eyni. Eyni vaxtı sizi de ayıracağız. Değerli tamaşaçılarımızın ise xayişim odur ki, verilişimizi həm də bəyənib paylaşsınlar. Maraqlı, enerjili bir söz dueli gedir, değerli tamaşaçılar. Elman Nəsirovla Tural Abbasın efirimizdədir. Ölkədəki ən maraqlı və diqqət çəkən mövzuları bərabər müzakirə edirik. Siz isə verilişimizi bəyənib paylaşın ki, daha geniş auditoriya izləsin. Bəy deyir ki, ümumiləşdirmək olmaz Elman bəyin. Çünki eyni şeyi deyə bilərlər ki, olar, o tərəfə də keçmək olar. Necə bir sual verim sizə. Tox ki, AK Partiyada kimsə hansısa bir xoşa gəlməz bir hərəkət etsə, bu bütün AK Partiyanın adına yazılsa, ədalətsizlik olmaz mı sizcə? Onda bilirsiniz nə edəcək? AK Partiya çıxacaq, üzr istəyəcək. Necə ki, normal demokratik dövlətlərdə. Problem təkcə üzrdədir mi? Təbii ki, bəs biz demirik ki, hamısı, məsələn, Hüseyin Bala kimi eləyir. Düzdür ya yox, mən demədim ki 65 rayon təşkilatı yapın, Hüseyin Bala kimi cəmaatın namusuna, qeyrətinə sataşı. Demədim ki, deyə bilərdim. Kənarlaşdırıldı deyilmi? Nə vaxt kənarlaşdırıldı? 3 ay bundan qabaq elədiyi hərəkətə görə sonra. Heç Elman Bəygilin komitəsi deyiləmi? Bir idarə heyəti eləyib onu. Hansı ki MNTK eləməlidir? Və yaxşı bu kənarlaşdırılana qədər mən burada nə qədər Mirələm Hüseyin Bala Mirələmovun, Tağ Əhmədovun, nə bilim Məlahət Həsənovanın, digərlərinin adını, Şəmsəddin Hacıyevin adlarını çəkmişəm ki, bunların yapda nə işi var? Bu insanlara o boyda əhalinə etibar eləmək olmaz deyirdik, demirdik. Baxın, biraz arxaya gedin, görəcəksiniz. Yəni, bax, burada Elman Bey elə danışır ki, bilirsiniz, üzr istəyirəm, o adam ifadəm bilmirəm nə qədər yerinə düşəcək, o göndərir sizi, göndərirsiniz, gedin qarpız al, gedir alı, gətirirsən ki, qarpız ağ çıxdı, deyir, neyliyim, kəsib var. Bu icra başçısı qarpız deyil, göndərə bir 5 il işləsin, görək necədir, pis olsa tutarım. Bu 5 ilə məhv olmuş həyatlar var, talihlər var, düzdür ya yox, Aylin Paşa neçə il idi orada işləyir? Yoxlama formulu nədir bəy? O zaman siz deyil, nədir formulu? Necə bilmək var, insan faktoru var ortada. İşlər mexanizmdir, ona bu hansı dövlətdə var ki, mən hər korrupsiyonu, yaxşı birdən təyin olunan hamı gəldi rüşvətxor oldu, bu hakimiyyət heç bilməz. Bəs hakimiyyət ona görə lazımdır, komanda ona görə lazımdır, partiya ona görə lazımdır. Mən bir adamı gəlib partiyada hələ vəzifə yox, aktiv üzvlüyə təyin eləyəndə və yaxud aktiv fazaya keçirəndə bir danışıram, otururam, söhbət eləyirəm, xarakterini analiz edirəm. Bunlar elə flənkəsin, Fazil Məmmədovun qohumu deyə oturub orada, adamı deyə oturub orada. Düzdür ya, biz illərdir deyirik bunu. Yəni bu məsələdə bu qarpuz deyil, göndərmə, bu yaxşı çıxar qala, pis çıxar qalmaz. Belə şeylər olmur. Yeni Azərbaycan partiyası necə ki, məsələn, qələbəni sahiblənirlər ki, bizim iqtidar dönəmində olub. Düzdür, azdan çoxdan AK Partiyadan daha çox haqları var. Çünki iqtidardadırlar. Düzdür, məsəl üçün, siyasi anlamda gedir. Elə də bunun cavabını verməlidir. Necədən qardaş, sən, qardaş, nə bu, Ağsaqqallar Şurası yaratmıblar, nə yaratmıblar, Veteranlar Şurası üzvü kameraların qabağında və Elman Nəsirov da ona bəraət qazandı. Deyir ki, video görüntülər çıxmaq o deməkdir ki, onu eləyib. Daha öncə olmuşdu açıqlama. Yəni, də, Mirələm onun videosu çıxandan sonra idi. Ki, o demək deyil ki, eləyib. Yəni, bu, baxın, müdafiənin ən son həddidir. Səhvuş Navruzov deyir, eynə yaxtarırdı. Amma Səhvuş Bey sonra dedi ki, onu mənim adımdan yayıblar, hatırlayırsınız. Səhvuş Məllim Daxil İşlər Nazirinin məhkəməyə verməyə də dedi adımdan yayıblar, sonra səsi çıxdı. Mən etibar eləmirəm və mənim haqqımdır. Və sonda bir kəlmə deyim, sözü verəcəm Elman Bey. Baxın, Elman Bey mahiyyətə döndü. Yapın mahiyyətinə qayıtdı axırda. Nə dedi? Tural Bey adlar çəkdi. Təhdidlər elədi, məsuliyyətə, yəni şantaja keçdi, bax, şantaj, yəni məhkəmə, mən burada nə bilim, Qubanın icra başçısını filanın adını çəkdim axı, nədir bu, bir də çəkirəm, Ziyəddin Əliyev, Quba və yaxud da Məhərrəm Əliyev, Göranboy və digər Sumqayıtın ki, Fərəcov, nədir o, o, gedin tutdurun məni, qarşı, bu, bax, belədir mahiyyət, həmin bu Qubanın icra başçısı Ziyəddin Əliyev bu dəqiqə Cəmil Məmmədli adlı jurnalisti, onun o sosial kartlarla bağlı araşdırmasına görə məhkəməyə verib. Bax, bunların bacardığı iş budur. Şərləsinlər, tutsunlar, məhkəməyə cəlb edəsinlər, cibindən tank çıxartsınlar, top çıxart. Bax, budur da iş mexanizmi. Sizin dediyiniz bu məsələyə mən Elman bəy mövqeyini öyrənmək istəyirəm. Yəni, bizim bu hər məmur gələcək, rüşvətxor olacaq və biz bunu 4 il, 5 il gözləyib, yəni bizim bu həyatımızdan, canımızdan, qanımızdan gedir. Bunun yoxlama formulu olmalıdır, bunun ortaya çıxma formulu olmalıdır və yaxud da ki, üzrxahlıq niyə olmur hər dəfə? Elə Mirələmov məsələsində sizin verdiyiniz açıqlamanın da uğursuzluğu
uğursuz hesab edib, onu əlavə edərək mövqe istəyir sizdən. Əvvəla, Mülərəb onunla bağlı məsələyə hadisə olub və səhər tezdə mənə zəng elədilər və belə olan vəziyyətdə 21-ci əsrdə yaşayırıq və həmişə mətbuat nəyə xoşlayır? Xüsusilə bəzi jurnalistlər kontekstdən cümləni çıxarıb verirlər. Başlığa qoyulur. O cümləni ki, heç kim mətni oxumur. Hamısı baxırıb ki, partiyanın rəhbəri və hətta o da oxumayıb. Cümlənin başlığına, cümləyə bax, cümlənin başlığına. Əgər bu hadisə təsdiqini taparsa, çünki ekran efirdə göstərilib, amma nə özünün reaksiyası var, nə hələ hüquq mühafizə orqanı, heç kimin reaksiyası yoxdur. Əgər təsdiqini taparsa, və özü də, təbii ki, tapandan sonra özündən də reaksiya və özü də reaksiya verib bu məsələyə münasibət bildirdikdən sonra təsdiqin tapmış faktla bağlı mən qınayıram, pis deyirəm, qəbul edilməzdir və bu halda qanun çərçivəsində müvafiq tədbirlər görülməlidir. Bu mənim reaksiyam. İkinci deyirəm, birdən təsdiqin tapmasa, müasir dövrümüzdə fotomontajdan belə hər şey olur. Tapmasa, bu belə olan vəziyyətdə, onda mən belə çıxır ki, zəngli bir zülxahlıq etməliyəm. Bu mənim cümləmdir. Birinci dediklərim var, təsdiqin taparsa, o heç kimə lazım deyil. Yəni, budur. Reallıq budur. Və siyasətçinin nə dediyim bilməlidir. İkincisi də. Kontekstdən çıxarılır. Başçılığa başa nə çıxardacaqlar? Siyasətçinin, o siyasətçinin elə, necə deyərlər, siyasətçiliyi ondadır ki, o cümləni elə deyir ki, orada ondan fikir verirsiniz, əgər filan filan, mən belə də demək olardı, filan cinayəti edib, düzdür, yaxşı sonra birdən, indiki 21-ci əsrdir, biz texnologiya əsrdir, birdən məlum olsaydı ki, bu qurama şeydir və əslində belədir, onda nə olacaqdı? Amma indi qurama olmadı və yaxud üzr istəməli bilir xalqın qarşısında sizcə. Ay xanım, siz nə danışırsınız? Yox, apoyentinizin məntiqini soruşuram məncə. Apoyentin deyir ki, bu cür hallardan sonra ən azı yap üzr istəməlidir. Çünki bu cür uğursuz kadrlar olub, insanlar idarə eləyiblər, həm icra başçılar rüşvət xor olub, həm bu cür... Dünyada belədir. Clinton üzr istəmədi, Monika, nədir o? Monika. Livinska ilə. Üzr istəmədi. Yəni, Minələmov və yaxud da yap belə Clintondan böyükdür, ya siz Clintondan böyüksünüz. Mən sizə bir şey söyləyim. Deməli, bu məsələ ilə bağlı, təkcə bu məsələ ümumiyyətlə ki, o həbslərlə bağlı, elə yanaşmalar qoyurlar ortalığa, sanki bir məmurun və bir neçə məmurun qanuna zidd davranışı, halbuki qanuna zidd davranışı cəzasını alıb, cəzasını, özü də çox sərt cəzasını alıb. Bunu bütün dövlətə, bütün iqtidara, ta onun rəhbərliyinə qədər itham edirlər. Peyğəmbər deyirlər bu insanlar. Peyğəmbər deyirlər. İnsana etimad göstərilir. Etimad. Və etimad göstərilir, sonra da məlum olur ki, etimadı doğrultmadı. 30 il, Mirələmov 30 ildə yapdadır. İndi siz Mirələmovu, mən burada biz Mirələmov məsələsini müzakirə olmuruq. Niyə də kim eləyək? Yoldan keçən eləyəcəz. Sizin veteranlar şurasınız. Məsələn, sizə bir şey söyləyim. Deyin, gəz. Məsələn, tənqid eləməyə başlayanda tənqidin özü də obyektiv olmalıdır. Mirələmov məlum hadisəyə qədər bir araşdırın, görün ki, bu insan nə qədər kitabların, nə qədər elmi əsərlərin, nə qədər dramaturji əsərlərin tamaşaları teatrlarda oynanılır. Düzdür, bu da fakt. Ziyalı insandır. Azdır amma düzdür, bezmiş dərinin. Yəni, gənc amaslı tamaşaçılar, teatr və s. Yəni, bunu heç bir düşünmür və bizdə bir sinətlərdir. Mən bunu təəssüf istəyən qeyd edirəm. O, onu inkar edirmi, bəy? Yəni, biri digərini kompensasiya edə bilərmi? Yoxsa necə? Təəssüf istəyən qeyd edirmək istəyirəm. Bəzən bu, xüsusilə sosial şəbəkələrdə, məsələn, insanların başına bir fəlakətin gəlməsinə bir sevinçisi var. Bəzi insanların təbii ki, bir agresivlik var. Hadisə olub, ən böyük cəzanı elə o çəkib. Ən böyük cəzanı mürəlim o çəkib. Psixoloji baxımdan, nə bilim, yaxın ətrafına da münasibətində və s. Ona görə bu məsələyə xüsusi qayıtmaq istəmirəm. İttiham etmək olmaz. Onun şərəf və ləyəqətini alçaltmaq olmaz. İndi adlar çəkdi, konkret adlar çəkdi, düzdür. Onu deyə bilər, bəlkə həm də bağışlayarlar ki, müxalifət nümayəndəsidir. Bunlar elə gecə yuxularında da belə şeyləri görürlər. Lütf eləyirlər. Onlar yəni gecə gündüz, bəli, lütf eləyirlər. Mən sizə tam səmiyyətlə deyirəm. Azərbaycanda kimləri ki, deyirlər siyasi məhbus deyir. Bilirsiniz nə kimləri də olar? Onlar da belə danışıqlarına ki, yoxdur, hansı ki, ittiham edirlər, sonra da məhkəmədə məlum olur ki, bu şəhər böhtandır. Ondan sonra həmin insanları həbsxanaya salınanlar, deyilə, gördünüz, siyasi məhbusdur. Yoxdur bizdə siyasi məhbus. Süni şəkildə belə siyasi məhbuslar əmələ gəlir. Siz onları görməmsiniz, bilmirsiniz nədir? Bir dəv məhkəmədə olmuşsunuz indiyə gəlir. Bir dəv məhkəmədə müttəhim qismində olmuşsunuz. Müttəhim niyə? Yəni də ittiham olunan tərəf qismində olmuşsunuz. Allaha şükür, mən elə...
koymuşam. Baxın jurnalisti siz mən gözləyirdim ki, hakimiyyət nümayəndəsin ki, mən cümləmi yekunlaşdırıram. Cümləmi yekunlaşdırıram. Dissertasiya oxuyursunuz burada. AK Partiyanın. Və mən bu gündən başqa sizin efirinizdən istifadə edirəm. Buyurun. Söyləyirəm ki, xahiş edirəm yazsınlar, sizə də yazsınlar. Azərbaycanın siyasi sistemində AK Partiyanın yeri və rolu nədir? Bu Azərbaycan dövləti üçün, bunun 30 illiyini qeyd edəcək də, bu dövlət üçün bu partiya bir daşı daşıda qoyunmu? Biz doğan günəş yeyirək, biz doğan günəş yazabiliriz siyasətində. Hansı fəaliyyət edib də? O qaranlığa işit satan günəş yeyirək. Və ümumiyyətlə bu partiyada bir üzvlərinin sayı da mənim üçün çox şübhəlidir. Niyə gəlin mən sizə deyim? Və ümumiyyətlə bu partiyada Tural Abbasdan başqa, ümumiyyətlə başqa bir adam varmı? Bax, bu mənim maraqlandırır. Yapda mən sizə böyük bir siyahı oxuyaram. Hətta mən sizə deyim, AK Partiyanın yapı müqayisə eləmək, bu son dərəcə qüsurlu bir şey. Eynən, bəli, tam razıyam, tam razıyam. Allah eləməsin, eləməyiz zaten. Yəni, eləməyiz zaten. Eləməyiz zaten. Özünün eləməkdən olsun ki. Bir sual verə bilərəm sizə, bu nəyəsi olaraq. Məsələn, əgər hesab edək ki, AK Partiya təkcə Tural Abbaslıdan ibarətdir və ancaq Tural Abbaslı da təmsil olunur. Elə hesab edək, elə düşünək. O zaman onun yap idarə etməsi ilə bağlı, rüşvətxor məmurlarla bağlı çıxış etmək hüququnu əlindən alır mı bu faktor? Almır, indi gör nə deyirəm. Fikir verin, Sevinç xan, o həm Yeni Azərbaycan Partiyasının təftiş komissiyasının üzvü rüşvətxor məmurların həbsi ilə bağlı fikir söylüyor və deyir ki, analoji yolu seçmiş əgər varsa, onlar da həbs olunacaq. Xoşuna gəlmir. Ki, bunu mən deyəcəkdim. Deməli, fikir verirsiniz, fikir məntiqi başa düşdə. Hər öz işini görür, siz qərbəz, siz o faktların qarşısını almalısınız, profilaktikasını təşkil eləməlisiniz, tutulandan sonra tənqid eləməyə ham eləyə. Siz o prosesin olmamasını eləməlisiniz. Bəx deyir ki, olmamalıdır. Proses gedir. Ay, yaxşı, proses birindir gedir. Proses yekunlaşmamış. Biz ona... Nə vaxt yekunlaşacaq? Tarix deyə bilərsiniz bizə. Bizim də demə tərtiş komissiyası var. Biz artıq yeni fəaliyyətə başlamışıq. Bizim öz araşdırmalarımız var. Araşdırmalarımız. O sadəcə olar, ictimailəşdirən araşmalar deyil. Biz öz işimizlə məşğuluq. Qanun çərçivəsində, nizamnaməmiz çərçivəsində biz öz işimizi görürük. Və yekunlaşmayan işlərlə bağlı biz öncədən məlumat vermirik. AK Partiya barədə deyim ki, AK Partiya Azərbaycanın qaranlıqlaşmış, o yarasalar dolub mağaraya, bu da gizlənirlər bir-birinin qanatlarının dalında. Bunu siz bir bədii təsvir kimi də təqdim edə bilərsiniz, məhkəməyə də verə bilərsiniz təbii ki, siz də adət deyən. Öz dediyimdən məmnun olursam. Yox, sizin o, sizin yoxdur da xəttdir. Təbii ki, mən dediyim sözün dağında durmalı olacaq. Nə söylə ki, o mən məhkəməyə verim, siz məhkəməyə verim o əsaslar var ki. Nə bilim sizə və, mən 2 aprelda neynəmişdim, tutduz 2 il 6 ay iş verdiniz mənə, neynəmişdim ki mən, sərbəst toplaşma azadlığından istifadə eləmişdim, deyirdim, içərdə deyirdim ki, neynəmişsən, deyirəm heç nə, deyirəm, hə düz deyirsən, əgər nəsə eləsəydin, 30 il alardın, o toz məhbuslar var, 18 il iş oxuyublar, nəysə, baxın, mən bir şey deyim, AK Partiya bu doğan günəşdir. Ona görə qanatların dalında gizlənən o siyasi yarasaların gözünü qamaşdırır. AK Partiya bugün müraciət olunan üzvlərin sayı yapda könüllü şəkildə yoxdur. Bunu mən tam məsuliyyətinlə deyirəm. Gətirsinlər siyahları qoyaq, son həftə ərzində yapı daxil olanları da sorğu eləyək, bizə daxil olanları da və o öz yerində. Bu başqa. Turalın Azərbaycan qarşısında elədiyi fəaliyyət, o bəy, nə sizin, nə partiyanın verə biləcəyi qiyməti, xalqın verir zatən qiyməti. Xalqın verir. Deyimiz də işləyək də. Mən xalqın... Mən yapın üzvünə deyişmək istəyirəm. Mən bilməyəm siz fəaliyyətindən bağlı. Heç bir məlumatım yoxdur. Sizi müsabatlı ekranda, nə bilim, digətiyiniz və yada başqa sizi görməmişəm. Fəaliyyəti mən sizi orada görmüşəm ki, mən sizi dövlət quruculuğunda gör. Yapa belə 2000 neçədə gəlib, yapa. Söhbət də sizdən gəlir. Çox-çox üzvür. Biz məsələni niyə qalbəyəm? Şəxsləşdiririk, yəni kim nə edirik? Bizim mövzumuz korrupsiyonun məmurlar deyilmi? Yapdan danışan neçə adam tanıyırsınız? Bir adamla yoxdur. Baxın, yapın rəhbərliyi. Əli Məllim Əhmədov, hörmətimiz də var, axsaqqal adamdır. Axırınızda nə vaxt efirlərə çıxıb? Biz bunu təvazukarlıq eləyirik, belə çıxmasın. Sədr olaraq hər partiyaya gəlirik. Və biz əgər partiya deyiliksə, ciddi partiya deyiliksə, bizim ölkə başçısı niyə bizlə diyaloga girir İlman bəy? Yüzlə yox, administrasiya diyalogun ilk diyalog təklif olunan danışıqı aparan bizim partiyadır. Siz öz aranızda onu da müəyyənləşdirin biz yerimizdə. Həmin siyasət mən buradayam. Lütf eləmişsiniz yəni.
Ama yani bey gel, bey demektir, mən gəlirəm. Yani gələnlər var. Bu diyalog olmasaydı, mən müxalifətlə bir araya gəlməzdim. Da inkar eləyərdim. Müxalifət yox. Bəs onda deyirsiniz ki, AK Parti yoxdur. Onda demək ki, var da. Demək ki, var da. Onda sonra biri zəng eləsə, Əli də Əliyev zəng eləsə, gələcəksiniz eklə. Sənin şans yaradıram da, xidmətlərinizi deyin. Abi, mənim xidmətlərimi bilən bilir, bilməyən nə bilsin bizi, bilənlərə salam olsun. Başqa bir məsələ. Deyirlər, sərbəst toplaşma azadlığı, düzdür, sərbəst toplaşma azadlığı. Azərbaycan dövləti, Bakı şəhərinin 51% olan, fikir verin ha, Bakının 12 rayonu var, 51% olan Qaradağ rayonunda stadionu verib. Qaradağa da yol bilirsiniz de, əla bir yolu da var, 5-6 kilometrdə yerləşir. Vaxtı ilə, xalq topxanaya gedirdi, 100 minlə, milyonlar topxanaya yola baxmazdı, gedərdi. Mən bunu 100% yox, 1000000% əminəm ki, əgər bu müxalif partiyaların sosial bazası olsaydı, heç bir halda deməzdilər, ora uzaqdır, biz şəhərin mərkəzində istəyir, deyəcəklər ki, bilirsən, belə könlün haranı istəyir bizə yer göstər. Biz beləcəyik. Kimi də, bəli, yap elədiyi kimi. Kefin haranı istəyir, Azərbaycanın hansı nöqtəsini deyirsən, bizə yer göstərəcəyik. Yapın, baxın, Azərbaycanın yegane səbəbi biz sosial baza yoxdur. Biz AK Partiyalar mitinqə müraciət eləməmişik, eləsə. Yox, indi pandemiyadan da zaten aktualımız deyil. Yapın axırıncı mitingini deyim, yapın axırıncı mitingi. Bakı, Azərbaycanın üçüncü ən böyük şəhəri olan Sumqayıtda oldu. Qapının ağzını polislər kəsirdi, cəmaatı qoymurdu ki, dağılışmı işdən zorla gətirmişlər. Arkadaş, bu 700 minli yapı zorla cəmaatı ora qeydiyyatla gətirən partiyanın nümayəndəsi biz ictimai kütləvaksiyalarda işləyəcəmirik. Biz hələ ona müraciət edəməmişik. Niyə getməliyim? Onda ben yapın dediyinə oturub duranamsa, gedib o 7 partiya kimi yapa birləşərəm da. Niyə getməliyim? Siz də gedin Kürdəmirdə eləyin də. Mərkəzdir, Yevlaxda eləyin. Niyə eləmirsiniz orada? Ümumiyyətlə mitingə ehtiyacımız yoxdur. Siz istəyirsiniz. Çünki xalqla hesablaşmırsınız. Çünki xalqı vecinizə almırsınız. Milyonlarla. Bəs milyonlarla xalq miting çağırışına milyonlar gəlir. Hansı miting? Deyirəm milyonlar gəlir. Ona sahibiz ehtiyac yoxdur. Axırıncı mitingin sahasıdır milyonlar gələn. Biz Xocalı soyqırımı ilə bağlı. O cəmaatın özü 20 yanvar da yazdı. Azərbaycan partiyası keçirdi. Kim deyil o? Halk gəlir. Tural bəy, nəyə görə belə bir ittihamlar tez-tez səslənir ki, Tural Abbasının elektoratı zəifdir, məsəl üçün, yapıcılar tərəfindən. Bəy, hətta deyir, yoxdur. Bəy, hətta deyir, yoxdur. Mən son bir, baxın, son iki ayda bizə daxil... Yəni, AK Partiya demək Tural Abbaslı deməkdir kimi, kənardan ucu qələmə verirlər oponentləriniz. Niyə? Başqa nə desinlər? Mən Alim Paşa kimi dövlətin malını satmamışam, Mirəl Əlimov kimi əxlaqsızlıq eləməmişəm, digər tutulan o yapçılar kimi yapın rayon təşkilatdan sədri var, hələ də seçə bilməyiblər. Axstafa boşdur, biləsi var boşdur, tutulub bax qarısı. Onlar kimi biz rüşvət almaq nə deyəcək mənə? Başqa nə söz tapacaq? Başqa mən son 3 ayda AK Partiyaya daxil olan 2000-ə yaxın adamın siyasını gələn səfə gətirirəm. Siz də son 2 ayda yapa daxil olanların siyasını. Yaxşı məsələni qoydu. Çox yaxşı məsələ. Razıyam. Gətirin. Çox yaxşı məsələni qoydu. Xoşum gəldi. Bu yanaşmazdan xoşum gəldi. Bilirsən nə? Vallahi mən xoşunuza gəlməyə çalışmıram Elvan bəy. Siz də bilməyən münasibətdə. Mən xalqın xoşuna gəlməyə çalışıram. Sizin xoşuma gəldi. Allah razı olsun. Like eləyərsiniz. Nəyə xoşuma gəldi? O xoşuma gəldi ki, deməli, Yeni Azərbaycan partiyasının üzvlərinin sayının son 2 ayda artması ilə öz partiyasının artmasını müqayisə gətirdi. Düzdür, belə anladım. Məsələ ondadır ki, Yeni Azərbaycan partiyasına daxil olmaq o asan məsələ deyil. Yeni Azərbaycan partiyasına onları 2 ayda daxil olan var, 2000-dir, indi rəqəm onun rəqəmidir. 2000 əgər müraciət edirsə, bu halda onlar birisi necə araşdırılır? Necə araşdırılır ki, bu görək hansı fəaliyyətin sahibidir? Onların Yeni Azərbaycan partiyasına hansı töhfə verir? İcra başçılarınızı araşdıra bilmirsiniz, onları nə tərə araşdıracaqsınız? Hüseyin Balanı araşdırıb tapa bilməmişsiniz, onları necə araşdıracaqsınız? Sosial şəbəkələrdə onların fəaliyyətinə qədər araşdırılır və ondan sonra qərar qəbul edir. Yəni, bugün yeni vaxtı ilə bizi nədə itham edirdilər? Kütləvi şəkildə müəssisələr, idarələr, insanları məcbur edirlər ki, yapın izli olsun. Bəli, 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 indi deyilər. Yox idim elə bir şey. İndi deyilərdi. Bir sən, yox idim elə bir şey. Belə ithamlar var idi, mən onları qəbul etmirəm. Mən onu qəbul etmirəm. Bəli, ancaq mən nə söyləyirəm? Söyləyirəm ki, yəni, bugünkü reallıqdan danışılır, düzdür. Yeni Azərbaycan partiyasına daxil olan istəyən gənc, fikirləşir ki, yox, orada məni götürməzlər. Niyə? Çünki mənim heç bir fəaliyyətim yoxdur. Birdən yatmışam, durmuşam ki, partiyanın üzvü olmaq istəyirəm. Seçim o qədər həssas və o qədər çətindir. Mən indi hər halda təftiş komissiyasındayım. Və hətta sizə bir şey də söyləyim. Bu dəqiqə bəziləri var ki, partiyanın daxilindədir, vaxtilə daxil olublar, simalarını, necə deyərlər, qılaflanıblar da. Amma onların fəaliyyəti partiyanın maraqlarının ziddindədir. Bu yaxında mən belə bir
halına rast geldim. Yeni Azərbaycan partiyasının üzvüdür. Onun sosial şəbəkədə yazdığı fikirlə tamamilə onun partiya mənsubiyyətinə ziddində olan məsələdir. Onun telefon nömrəsini tapdım, əlaqəyə girdim. Və sonra mənə yalvarmağa başlayır ki, səhv eləmişəm, mən deməli, mən ola bilsin ki, emosiya qapılmışam və s. Deyirəm, qardaş, sən yapın nizamnaməsi, məramnaməsi, onu qəbul etmirsən. Deyir, məni üzrlü bilin, mən ola bilsin ki, emosiya qapıldım, neynədim. Yəni, belə insanlar var, bu cür yanaşan insanlar da var, hansı ki, belə insanların partiyada mənsubiyyəti düz gəlmir. O ki, qaldı partiyamızın ayrı üzvləri ilə bağlı. Əli Əhmədovun adını çəkdi. Yeni Azərbaycan partiyasının hesab edirəm ki, formalaşmasında, inkişafında müstəsna xidmətləri var. Əli Əhmədovun. Bunu siz bilməyə bilərsiniz. Sizin qarşınızda. Mən onu bilirəm. Biz ona söyləyəm. Əli Əhmədovu biz görməmişik. Nə bilim. Yox, biz debatda nə yoxdur? Baş nazirin mavini deyil. Qutur nə deyirəm? Əli Əhmədovun hələ icra katibi olarkən də inanın ki, həddinə çox saylı konferanslar, tədbirlər və hər zaman da Əli Əhmədovun orada mövqeyi birbaşa. Və bizim nə qədər deməli, həm yapın özündə, həm də indi onlayn şəkilində çox saylı tədbirlərimiz və məhz onun çox saylı çıxışları. Tahir Budağov deyil, çox hörmətli bir ziyalıdır, təmiz adamdır, təmiz, son dərəcə təmiz adamdır. Biz ona nə dedik? Yox, demək ki, yeni qadrlar deyil, çox təmiz adamdır, savadlı, bacarıqlı, qabiliyyətli, dövlətə bağlı, prezidentin siyasən ləyəqət nəyətə geçir. Partiyədə bəriyin təriflərimi yaxşı baxmır cəmat. Kim nə bilir, niyə təriflərimi? Tanıyıram, deyirəm. Bilirəmi, sizə görə. Sizdə əksin varsa, əksin söylüyorum. Mən işin üzünə təriflənmirəm. Yəni, burada mən partiyədə... Mən valla heç müsavadda olanda səqəmlərə bu qədər təriflənmişim. O ki, qaldı İsa Qəmbəri bu qədər tərifləməmişsən, çünki İsa Qəmbərlə sizin qabaqda potensial hər toxuşmalarınız vardır. Yəqin ki, onun nəticəsində... Mən müsavatdakı fəaliyyətimdən fəxr edəyim. Yəni, demək istəyirəm ki, qabaqda hələ xeyli toxuşmalar gözləbidir həm. Qaxtaqqal ziyalıdır, bizim hörmətimiz var. Seniz xanım, bu sizin, mən həmişə bunu efinizdə də söyləmişəm, müxalifət olmalıdır, müxalifətsiz mümkün deyil. İqtidar müxalifətsiz, bilirsiniz, bu onun üçün çox saylı problemlər yaradır. İqtidarın müxalifəti olmalıdır, mütləq olmalıdır. Ancaq bu müxalifətin də tənqid eləməlidir, tənqid eləməlidir. Tənqid əsaslı faktlara və argümentlərə söykənməlidir. Eşitdiyimə deyillər, zəhləm gedir bu sözdən, deyillər, kim deyil? Sarı yapışanda ki, DTX deyir, Karımsı İdarəsi deyir, videolar deyir. Kim desin bundan artıq? İndi qulaq asın. Sizə video göndərmək, deyir ki, videoda görsənmək o demək deyil ki, eləyib. Bu başqa necə sizə sübut edir? Karımsı İdarəsi cinayətkarı tutur, qolla qandal vurur. Deyir ki, bizə deyirlər. Nə deyirlər? Göstərirlər, abək. Göstərirlər. Allah eləməmişkən, bizim hörmətli partiya başqanının analoji, Allah eləməmişkən, analoji kadrları, sosial şəbəkələrdə yayılsə, mənlə müsahibə istəsələr, yenə eyni mövqədə dayanacaqım. Deyəcəyim ki, təsdiqlənsə, Tural Abbaslı özü də desə ki, bir səhvim olub, bilməmişəm. Mənim yox, üzvləm, məndə ola bilməz. Bəy, mən partiya rəhbərliyəm. Hipotetik baxımdan deyəm, nəzəri baxımdan deyəm. Hipotetik də mümkün deyil, bəy. Mümkünsüz olmaq heç nə yox. Yox, elə bu mümkünsüzdür, inşallah. Yəni, bu halda mənim tutacağım mövqə yenə eyni olacaq. Çünki Çingiz Aytmadovun bir gözəl sözü var. Deyir ki, görsəm ki, bir günahkarı 10 nəfər döyür, mən 11-ci olmaq istəməzdim. Yəni, bilirsiniz, sabahları indi bu kişini gecə gündür düşmürsən, Allah eləmək üçün yıxıldı, öldü. Allah rəhmət eləsin. Yəni, ona görə, hesab edirəm ki, onsuz da o mənəvi zərbəni aldı, eyni zamanda vəzifələrini getirdi. O aldı, sizin üzrünü sanır. Baxın, 400 minli Xətayrənin təşkilatını vermişsiniz belə bir adamın əlinə. Bir üzr istəmək dəyər, dəyməz. Hüseyin Balan, 3-15 deputat eləmişsiniz. Miralamova görə, bütün Azərbaycanın yapın üzrlərini 760 min itham eləmək üçün nə dərəcə absurd yanaşmadır. Amma bir tamaşaçımız da yazır ki, onda Sevinç xanım, lütfən Tural bəyə deyin ki, Cəmil müəllim də qızına görə gərək üzr istəyirdi, yaxud Əli Kərimli də üzr istəyirdi. Axı, bizdə üzr yoxdur, deyir. Cəmil Həsənin özü cavab verər, o qızının fəaliyyətinə görə qızı partiyasının üzrü deyil, Milli Şuran Koordinasiya Şurasının üzrü deyil, bir şey deyil. Özü sərbəst həyat yaşayır, özü bilər, o Cəmil müəllim də özü bilər, o siyasi fəaliyyət. Bu adam, bilsiniz harada eləyir bu hərəkəti. Avropa mentalitetindən danışır sizi. Qətiyyəm, mən qətiyyəm, avropa mentalitetindən danışır sizi. Avropa mentalitetindən danışır sizi.
parti rəhbərinin evlatlarının elədiyi o kadra göstərim, yox, çünki parti üzvülüyü yoxdur, ata baladır, onu da tənqid edir, o başqa məsələdir. Amma burada baxın, adam bir universitetin elmi şurasının tədbirində o hərəkət edir. Ama ben de deyim, ne mümkündürsə etdiyi onu, özür istəyirəm. Üzür hanım, mən üzür göstərəm. Yeni Azərbaycan partiyası. Problem üzürdür, deyil mi? Təbii ki, yeni Azərbaycan partiyası xalqdan üzür istəməlidir. Etiraf edin, üzür istəyin, keçək öbür mövzuya. Görün nə deyirəm, Sevinç hanım, bu məsələlərə çox cılız, bəsir yanaşmadır. Xalqın balasını günə qoymaq cılız yanaşmaqdır. Hakim partiya. Kimə? Xalqın balasını kameralara cür salmaq cılız məsələ sizə görə. Bəs siz də bir vətəndaşa görə mühafizə elan edin. Xalqın balasını da davranışını gördünüz? Əlində mi vurdu? Ezraz mı edin? Qorxun da qalsın maaşı onunla çıxır. Ay kişi danışandı biraz. Biraz Allah da başınızda olsun da. Başımda da Avropada nəsə buna reaksiya necə olardı? Sevinç xanım Avropada. Livinskaya necə olmuşdu ki? Livinskaya könülsüz idi o məsələdə. Yani necədir? Biz burada dövlət əxlaqı, ərkan əxlaqı. Qulaq asın. Avropada, Avropada analoji vəziyyət necədir? Avropada. Livinska məsələn eləməmişdi. Qulaq asın. Avropada analoji vəziyyətdə baxırla xanımın davranışına. Xanım orada etiraz edir, səs küyü qoparır, öz narazılığını ifadə edir. Belə olan vəziyyətdə məsələ xeyli qəlizləşir. Amma mənim dediyim heç də Hüseyin Bala müəllimin müdafiə baxımından deyil. Törədib cəzasını da aldı, düzdür, özü mənəvi cəza aldı, vəzifələrdən getdi, hər kəs öz hərəkətinə cavab verdi. 37-ci ilin etresi alandı Sevinç xanım, güllələrdən heç kim deməyib ki, mən günahsam, hamısı itiraf edib, qol çəkib ki, mən günahkar, o troykalar var, 37-də, eyni sözü deyil. Bu müxalifətin problemi ondadır, gəl belə edək. Hüseyin Bala Mirəlimov çox özür istəyirdi və biz də deyirik ki, siz o yolda siz üzr istəməlisiniz. Siz üzr istəməlisiniz. Bəlkə üzr istəyirdi və yaxud da ki, Hüseyin Bala Mirəlimov vəzifələrdə qalırdı, amma üzr istəyirdi də. Yox, həm... Yox, tələblər odur ki, həm getsin, həm üzr istəyirsin. Tək olaraq, Sevinç xanım, üzr istəyirəm. Bax, burada bir texniki səhv olanda, bir qəzet, biz indi jurnalistika təhsil almışıq da, təqzib verilir, verilmir. Təqzib tək jurnalistin adından verilir, redaksiyon adına. Abba biz de ne deyirik ki İran? Hakim partiyanın siz bir insan... Hakim partiya programında nesli deyiriz, siyasi partiya. Hakim partiyanın bu davranışıyla bağlı. İnsan danışanda ilk növbədə insaf hissini itirməməlidir və göydə Allahının cəzasını qorxmamalıdır. Hakim partiya hadisəni bilən kimi 3-4 gün yox, 1 həftə yox, sabahsı gün idarə heyəti toplandı, idarə heyəti. Məlum qərarları da hər biriniz bilirsiniz, düzdür. Operativ reaksiya verdi. Mən hesab edirdim ki, bu günlər AK Partiyanın rəhbəri deyəcək ki, halal olsun Yeni Azərbaycan Partiyasına. Artıq bir deməli, nümayəndəsinin belə davranışıyla bağlı necə operativ, düzü biz gözləmirdik, o deyəcək deməli idi. Çox operativ toplandı. Düzü, indiyə qədər görməmiş yaxı bir əxlaqsızı çıxartsın. Ona görə çox sağlıqsız bir əxlaqsızı çıxartsın. Adətən belə deyiblər. Biz gözləmirdik. Elman bəy, siz üzr istəyirsiniz. Biz niyə gəlmir, deyəsiniz ki, hakim partiyaya necə operativ reaksiya verir. Hakim partiyaya bir əxlaqsız qocanı partiyadan qovduğu üçün təşəkkür edirəm. İndi siz də deyin ki, o əxlaqsızı biz 15 il o partiyada saxladığımıza görə parlamentə soxduğumuza görə, təhsil müəssisəsinə soxduğumuza görə özür istəyirik. Deyin, keçək o bir məsələ. Bu, ayıb bilir. Siz xalqdan özür istəməyə. Xalqdan özür istəməyə. Onda istəyəndə nə dirəşmişsiniz? Abəy, nə dirəşmişsiniz? Bir nəfərə görə hakim partiya, hakim partiya. Bir nəfər, 15... Bu xalq üçün, bu millət üçün. Veteranlar Şurasının üzvü deyil. Nə iş görüb? Nə iş görüb, Hüseyin Bala? Zaman uşaqları yazı yazıb, gəyib Azdramada tamaşaya qoydururdu. Azdramaya getmək olmurdu. İndi sabahları sizi məhkəməyə versələr ki, hansı uşaqlara bəs versin mən deyəcəm. O uşaq bizim üzümüzdür. Sizin elimiz siyasi şuranın elmi işlərini yazan bizim üzümüzdür. Deyərəm verərsiniz. Verərsiniz. Çox xahiş edirəm efekt elan edin. Çünki məsələni, bu məsələni biz araşdıraq. Narahat olun, hamısının adını da verəcəyik, faktlarla da lazımdır. Xalqı niyə gizlədirsiniz? Siyavuş Novruzov da siyasi ilimlər doktordur. Sizlər Hüseyin Balada xalq qiymətini deyirsiniz. Ayşin, niyə xalqdan gizlədirsiniz? Mən nə deyirəm, nəyə gizlədirəm? Nəyə gizlədirəm? Kimdir siyasi olanı işlərini yazan? Deyəcəyik, narahat olmuyor. Xalqdan gizlədirsiniz? Onda da deyəcəyik, xalqdan gizlədirsiniz? Bəli, gizlədirəm. Xalqdan? Sizin ki xalqı asıqsınız dediniz. Yox, sizin də aybubuzu gizlədirəm də. Pisdir be. Ayşi, bayaqdan bütün yapıyı tam elə senin ayıb gizlənəm olmuşsa, de də. Çünki də insafdədir yaxud, demədiniz insafınız olsun, bu qədər baltalamayın, insafa gəlmişəm. Söz olmayanda artıq belə deyirlər. Bey, maraqlı bir siz nədir? Baxın, tamaşaçılarımız da yazır, deyirlər ki, soruşurlar burada, maraqlı bir retorik sual var. Deyirlər ki, Tural bəy, məsələ odur ki, rüşvətxorları çıxartdılar deyə Yusif Əliyev adlı tamaşaçımız yazır. Əxlaqsız insanları uzaqlaşdırdılar, yaxud uzaqlaşdırdılar, niyə hələ də narazısınız? Nə edilməlidir?
deyim ben narazı. Dar olmalıdır olsa qətiyən, qətiyən. Yani, çok mu radikal yanaşırsınız məsələyə? Qətiyən radikal filan yanaşma. Baxın, biri var cinayet törədiləndən sonra cinayetin cəzasının verilməsi. Bir de var cinayetin qarşısını alacaq addımların atılması. Mən əvvəldə qeyd elədim axı. Baxın, Seyfam əlimlə bağlı yenə məvəldən əvvəldən. Öyle hal baş verməsi. Sən bilmirsən kimi gətirib qoymuşsan. Onun əxlaqı nədir, tərbiyəsi nədir, bacarığı bilir. Təbii ki, bəs kadrlara cavabdeh oldu. Məsələn, bayaq dedi ki, bir adama görə o cavabdeh. O eləməyib ki, məsələn, yap eləməyib Hüseyin Balayev. Yaxşı, onda bir sual vermək olar da. Qarabağda da bir yapın siyasi şurasının üzü vuruşmayıb da. Düzdür, əlinə güllə alıb atmayıb da. Mən də atmamışam. Məsələn, o, amma necə olur ki, hakimiyyət o qələbəni özününküləşdirir də? Onun dönəmində olub. Şərt deyil ki, elə illada Elman müəllim. Müqayisə uğurlu oldu mu sizcə? Eynən də olur. Şərt deyil ki, şərt deyil ki, o məsələni məhz Elman müəllim eləsin, üzr istəsin. Yaxud Alim Paşanın orada təyinatını tək elə Hüseyin Bala deyil. 8 icra başçısı tutulub, olan da 4-ü yapın rayon təşkilatının sədri 4-ü ya 5-i. Bir üzr yoxdur. Bilirsiniz, bizə indi tamaşaçılar diqqətlə qulaq asırlar. Belə mənimsəyən hakimiyyət, səhvləri də mənimsəyib. Diqqətlə qulaq asırlar, diqqətlə qulaq asırlar. Bu günləri hakimiyyətin də, onun rəhbərinin də, prezidentinin də, onun komandasının da ölkəmizdə nüfuzu olduqca yüksək səviyyədədir. Və bu ilk növbədə onunla bağlı ki, məhz hakimiyyətin, məhz prezidentin və onun rəhbəri olduğu hakim partiyanın apardığı islahatlar kursunun bu məntiqin əsasıdır. Özü də dərinləşən, hər tərəfli islahatlar kursunun bu məntiqin əsasıdır. Və bu günləri biz fəxr edirik, öyünürük öz ali rəhbərimizlə. Torpaqlarımız üzərində süveren hüquqlarımızı bərpə edib. Və bu günləri siz nəyin şahidisiniz? Onun şahidisiniz ki, bax, bu partiya, digər partiyalar ittiham edirlər ki, bəs niyə torpaqlarımıza biz qayıda bilmirik? Hələ də bəzi hissəsi, Xankəndi və digər ərazilərimiz hələ də bizim nəzarətimizə keçməyib və s. İndi deyirdilər bunu, amma biz nə söyləyirdik? Deyirdik ki, yadınızda saxlayın. Cənab Prezident belə iri, nəhəng miyaslı, tarixi qələbə imza atıbsa, öz ordusu ilə, xalqı ilə imza atıbsa, o məsələlər də mütləq olacaq. Sadəcə, biraz zamana ehtiyac var. İndi nəyin şahidiyik? İndi onu görürük ki, artıq Rus sülh məramlarının iştirakı ilə Laçın dəhlizi nə üçün fəaliyyət göstərir? Oradakı Ermənistan silahlı qüvvələrinin 4 öküntüləri var idi, hansı ki 10 noyabr sənədində yazılmışdı ki, oradan çıxmalıdır. Onların nümayişlərinə şəkildə çıxması başlayıb. Nümayişlərinə şəkildə. Və bu proses yekunlaşmalıdır. Yəni bu deməkdir ki, buna etiraz eləyir bə. Yox, müxalifət söyləyirdi ki, siz niyə Qarabağı siyasi debat predmeti eləyirsiniz ki? Biz eləmişik. Biz bax sizdən fərqli olaraq, biz sizdən fərqli olaraq deyirik ki, Qarabağ söhbəti gələn yerdə siyasət bitər. Biz Qarabağda siyasi başqa şey söyləyirik. Eləmişik, siz Qarabağdakı qələbədən siyasi dildən istifadə edirsiniz ki, AK Partiya indi mənə deyəcək ki, yox biz elə deməmişik, dəfələrlə görmüşəm. Sözünü geri götürürlər. Biz harda götürmüşük? Harda götürmüşük? Bir çox siyasi partiyalar müxalifə sırasından. Deyirdilər ki, Azərbaycan prezidenti nə gözləyir? Bəs deyir ki, çox güclüyük, çox güclü ordumuz var. Bəs nəyi gözləyir? Nə vaxt başlayacaq? Bizi axı ermənilər təhqir edirlər. Axı Şuşada Paşinyan yallı gedir. Axı Paşinyanın xanımı orada hamısı sərxoş vəziyyətdə yallı gedirlər. Bəs güclüyük, bəs nə vaxt Azərbaycan prezidenti hərəkətə keçəcək? O zaman nə deyirdik? Deyirdik ki, səbriniz olsun, hər şey gedir. Cənab Prezidentin sözləridir. İki halda biz hərəkətə keçəcəyik. Bir zaman xeyrimizə işləyəndə, bir də geosiyasi vəziyyət xeyrimizə işləyəndə və dalıcətdə söylüyordu nəyi, nə vaxt, necə etməyə, biz çox gözəl bilirik. Bizə deyirdilər ki, yox, bombalayın Paşinyanı. Qoy ürəyimizdən onun harfını alaq. Bombalayın, məhv eləyin Paşinyanı. Yaxşı, indi biz bu dağ düşüncəli məntiqə söykənib, analoji adım atılsaydı, belə olan vəziyyətdə nə bu torpaqları geri almışdıq. Bütün dünya bizi terrorçu deyəcəkdi. Və dağlıq Qarabağda bütün ərazilərimizdə onun deməli müstəqilliyin tanıyacaqdı, ayrıca dövlət kimi. Amma fikir verir, siz necə məntiqli, necə səbirli, təmkinli. Şey indi inanın ki, Qarabağla bağlı hansı məsələ həllini gözləyirsə, onlar da həllini tapacaq. Amma hər şeyin doğrudan da zamana ehtiyacı var. Mən bir şey deyim. Yenə deyirəm. Ən sürətli şey nədir dünyada? Ən sürətli şey. Ondan sürətli yox. İşıq. 300 min saniyədə kilometrlə gedir. Düzdür? Günəşdən çıxıb yerə gəlməyinə 8 dəqiqə lazımdır. 8 dəqiqə. İndi bunlar söyləyə bilər ki, sən günəşsən, sən nədir? Çıxan kimi yerdə olmalısan. Həmin məntiqlə işləyirlər.
Allah da günəş 8 dəqiqəyə çatır, 8 ilə çatmır. Xatırladıram, siz üçün bir kiçik xatırlatmanı edeyim. 2700 yaxın tamaşaçı bizi YouTube üzərindən, 1500 yaxın tamaşaçı Facebook üzərindən izləyir. Onlardan da xahişim odur ki, təkcə izləməklə kifayətlənməyib, bəyənib paylaşsınlar. Çünki maraqlı bir debat gedir və qarşılıqlı polemikada maraqlı ittihamlar səslənir. Qarabağla bağlı məsələdə zaten onu da deyirdiniz, deyir oponentiniz, amma biz sizin hər şeyi... Sizin Qarabağ məsələsində mən bir şey deyim. Bir, Elman bəy deyir ki, biz o vaxt dedi Şuşanı bombala. Mən də deyirdim. Mən deyirdim Paşinyan ora gələndə vertolyotu vurulmalıdı. Elman bəy nəyinə sübut eləyə bilər ki indi mənə? Mən bombala deyəndə, məsəl üçün də mən deyəndə müxalifət, bombala deyəndə bombalasaydı indi bu məsələ bir il bundan öncədən həll olunmamışdı. Düzdür ya yox? Biz deyirik yubandız 2. Siz o mövqedəsiniz, o mövqedəsiniz. Gələ bombalanır. Bəli, bəli. Və mən deyirəm ki elə olsaydı daha tez alardıq. Bəs daha tez alardı. Siz de deyəndə ki. Siz necə sübut eləyə bilərsiniz? Əksini necə sübut eləyə bilərsiniz? Əksini necə sübut eləyəcəksiniz bəy? Mən deyim, əksini mən necə sübut eləyəcəksiniz? Deməli, bizim xoşumuz gəldi, gəlmədi. Aha. Paşinyan bir Ermənistan dövlətinin rəhbəridir. Düzdür? Və dövlət başçısına qarşı güc tətbiq edib onu qətlə yetirmək məhv etmək bu beynəlxalq dövlət. Yəni mənim ərazimə hansı dövlət başçısı gəlib vertolyotdan qona bilər, hə? Qulaq asın siz. Yox, məntiq onu deyir, də bə? Onun cavabı... Yəni sən Putin istəsə, vertolyotdan minər gələ, azadlıq meydanında düşə, sonra da vertolyotdan minər gələ və sərhəd qoşunur. Mən sizə tam səmiyyətlə deyirəm. Əgər biz həmin vaxtı analoji dediyi addım atsaydıq, belə olan vəziyyətdə təsəvvürün Paşinyan öldü. Vordalın xanımıdır. Bu fərziyyədir, yoxsa faktdır? Yox, mən siz deyirsiniz ki, elə bombalı yerdədir. Fərziyyədir, bəs sizin fərziyyədir. Bu fərziyyədir. Mən də deyirəm ki, biz Paşinyanı orada partladan kimi bütün erməni qoşunlar dala çəkiləcəkdi. Dövlət sərhədimiz 89 yox, 18-ci il xəritəsi bərpa olunacaqdır. Azərbaycan ərazisi 114 min kvadrat kilometr olacaq. Mən əvvəldən dedim ki, o baza təhsildə. Mən baza təhsilim siyasət. Siyasət. Bu sahədə elmlər doktoruyam. Bəs elmlər doktoru olduğunuz 91-97-ci ildə ABŞ Azərbaycan münasibətlərində. Olsun da orada nə var ki? Neçə dəfə prezident bura gəlir, neçə dəfə ora gedib məsələsi yazıb alim olur adam. Bu namizəd deyil. Statistika. O statistika elmdir. Mən statistika qəzetdə var da copy paste eləməyə mən nəyini oxumalıyam. Siz bütün yanaşmaları belədir. Tamaşaçılarınızdan bəziləri yazırlar ki, mən çox üzr istəyəcəm. Bir dənə cümləni yekunlaşdırdım, bir kəlmə deyirəm. Dedi ya və həmin fikri dedi ya. Bilirsiniz niyə bu cür fikirlər səsləndirir? Hörmətli tamaşaçılar, AK Partiyasının rəhbəri Tural Abbaslı bu gün da mənlə efirdə deyir ki, gəl Azərbaycan prezidenti Ali Baş Komandan Paşinyan xanımı və komandası Şuşada bizim sərxoş vəziyyətdə, sərxoş vəziyyətdə yallı gedərkən gəl Azərbaycan Ali Baş Komandanı bomba ilə vurub hamısını məhv elədi və bu halda erməni qoşunu geri çəkiləcək. Bəli. Sevinç xanım, bunu biz mən niyə savad məsələsiyim və intellekt məsələsini qabağa çəkirdim. Onu özəl universitetin jurnalistika fakültəsində oxuyan insan deyə bilər. Onu savadlı, intellektual və bu məsələlərin içində olan adam söyləyə bilməz. Elə bir adım. Mən özümü sizin elə edim ki, burada Elman bəy təvaqda üstün belə o adım atılmadır adamsınız. Sabah 6 ilə qabağına çıxanda tələbələ deyəcək İlman bəy. O nə argument idi? Yox, deyəcəklər ki, bombala gənə. Bombala. Yox, belə bir argument də var. Bəy, bu ayıb deyil. Mən sənə görmədim. Bazı təhsil üçün verdim ki, qonşular birbirindən şəxsi məsələlərə keçmədən bir məqamı deyəcək. İlman bəy, üzr istəyirəm. Bəzi tamaşaçılarımız yazır ki, Tural bəy, müharibəyə əks hücuma hazır olmadan savaş başlanmaz axı. Müharibə yalnız deyir, döyüş sahəsində getmir axı. Bunun Türkiyəsi, Rusiyası, beynəlxalq informasiya bazası. Mən sual, İlman bəy, mən bilən Milli Məclisdə bir neçə parlamentlər arası 14 dostluq qrupu. Maşallah 14 ölkədən neçəsi Qarabağda bizi dəstəklədi sim fəaliyyət nəticəsində. Mənim üzv olduğum deməli həmin deputat qrupu var. Cibutin zadı çıxartdı. Yox, birincisi ilə mənim dostluq qrupum sizin sualınıza deyirəm. Mənim dostluq qrupumda olduğum ölkələrdən biri Fransadır. Hə. Fransa fəaliyyətiniz. Siz indi bax mən ona görə dedim də. Bunu dedim. Yox, mən ona görə söylədim ki, siz siyasətdən uzaqsınız. Nə uzaq abi? Bir iki senat tapmadınız bir. Tonlanalarınız çox. Mən izah amma bu papaz. Nə elimdir? Neçə nəfər əleyhinə səs verdi Azərbaycan? Neçə fransız səs verdi? Mən elmə söhkənirəm. Mən rəqəm deyirəm. Neçə nəfər əleyhinə səs verdi? Gör mən nə deyirəm. Abi bir dənə sual ver. Sevinç xanım. Neçə nəfər əleyhinə səs verdi? Yox, nə deyəcək? 1875-77-də ikinci qəzeti yarandı. Düzdür, bizim milli oyanışımızı böyle rol oynadı. 1876-cı ildə, 77-də ikinci bağlandı. 76-cı ildə bütün dünyadakı erməni diaspora təşkilatları bilirsiniz neynədir?
Paris şəhərində koordinasiya şurası yaradılar ki, bir dağını fəaliyyət göstərməyə bizim koordinasiya mərkəzimiz olmalıdır. 1876-cı ildə. Rəhbəri də kim oldu? Kababcıyan. Ermənistan, Fransa'da bugün 600 minə yaxın erməni yaşayır. Deməli, orada hətta baş nazir vəzifəsinə qədər yüksəliblər. Ermənistan, erməni diaspora lobisi o senatdakı kongres, deməli, deputatların böyük əksəriyyətinin keçirməsindən, orada deputat olmasına nail olub. Belə olan vəziyyətdə 100 ildən 200 ilə yaxın təsəvvür edin ki, orada erməni lobisi, diasporası, anti-Azərbaycan fəaliyyət göstərir və bizim dostu qrupu bunu dəyişməliydi. Gör, nə qədər bəsir yanaşmadır. Nə bəsir, 30 ildə hakimiyyətdəsiniz, Fransada 2 senat tapmazsınız ki, desin Qarabağ Azərbaycandır. Simvolik olaraq 2 nəfər. Yaxşı, ya bilirik. Baxın, xarici siyasətiniz bu, üzr istəyirəm. Say bir qədər təsirləndirir. Dedim, sənin sözü uyğun deyəcəyəm. Sözü uyğun deyəcəyəm. Sözü uyğun deyəcəyəm. Ha, buyurun deyəcəyəm. Dediniz ki, tapmadınız, düzdür. Hakim partiyası yoxdur, sağlardır hakimiyyətdə. Onlara qarşı müxalifət qüvvələri vardır. Lependən tutmuş digərlərinə qədər. Bilirsiniz, müxalif qüvvələri var. Siz də Azərbaycan müxalifətsiniz, düzdür. Bir o müxalifət qüvvələrini kimdən işlədiniz Fransada? Kimlə əlaqə yaratdınız? Biz ofisi təzə alırıq, evə. Bizim boğumuzu, salımızı türməyə deyirsiniz Fransanın əlaqə qurur. Mən Gürcistana gəlirəm, tutulməni deyir ki Fransaya. Bunu çox Fransa getmək, o çıxasın, evində otur, Python adından yaz. Gəkin belə hər yazanı sənə toplayacaq, hə? Abi, ayıbdır. Biz də ona görə deyirdik ki, partiyalara imkan verin, sizin bacarmadığınız işi görsün. Amit var, e? Misalvar TV-nin tamaşasılar. Bayağıdan mən itham edir. Bir dənə bu günlərdə biz Python adından bir müxalif Fransa partiyasına bir məktub göndərməyib. Deyim, bir şey eləməyib, gəlib bizi itham edir. Biz mətbuat oxumuruz, Selman bəy. Axırıncı dəfə biz sizin Tahir Budaqovla parti sədrinlə bir yerdə Fransa əleyhinə bəyanat verir. Onu bilirəm. O da nəyi bilirsiniz? Başqa nə qaldı oradakı, yani? Oradakı müxalifətlə işləyir. İşləyir mi onlarla? O müxalifətlə işləyir. Nəyinə işləyir? Fransız dilini bilmirsiniz. Abi, nəyinə işləyir? Fransız dilini siz bilirsiniz, işləyir bizə belə. Biz işləyirik. Siz işləmirsiniz. Siz gelirsiniz Fransa'da. Bunların deputatı dedi, gedi Hollandiya'da bir kız yaxınlaşdı mənə. Dedi ki, bu fəaliyyət dövür. Siz gelin orada o işləm məşğuluyum. Sayısız məktublarımız, sayısız müraciətlərimiz. Nə xeyri var? Nə hanı? İki deputat, iki senat tapdı. Deyirəm, bunu biz etmişik. İkrayla alardınız da cəhənnəm. Rüşvət mənə alardınız. Bunu təbliğ edirsiniz. Mən alaram. Mən sabah Azərbaycan maraqları, təbliğ edirəm. Azərbaycan xalqı. Mən Azərbaycan maraqları gələn yerdə bütün dünyanı rüşvətlə almağa hazıram. Siz də deyin. İkrayla da almaq istəyirsiniz. İkrayla siz almırdınız. Siz alırsınız. Pardon, bir adı edin. Mən Azərbaycan maraqları naminə alınıbsa mən almışdım. Daha sözüm yoxdur. Niyə sözünüz yoxdur? Daha sözüm yoxdur. Abi, Almanya'da deputat tutturmuşsa rüşvət aldığına görə sizin bu, sizin bu danışığınız var. Cinayətkar şəhər biz Avropa İtfaiyyəsinə gedəndə deyirlər ki, sizdə müxalifət yoxdur. Sizin müxalifətiniz kürünü biz daşıyırıq. Kürünü biz daşıyırıq. Biz onu imtiyaz edirik. Biz onu qəbul etmirik. Siz qəbul edirsiniz. Siz bəyan edirsiniz. Sizin bu dediyiniz ingilis dilində tərcümə olacaq. Kürü daşıyan tutduz. Necə sizin bu danışığınız olsun da tərcümə olacaq. Bizə problem yaradacaq. Sizə yox, niyə Azərbaycan xalqı? Qoy bilsin ki, o conlar. Zaten Fransa Strasburg'a gedəndə bizə deyəcəklər ki, sizin müxalif partiyası burada kürü daşıması. Evet, cibinə bir dənə ikram əsası sakit sürar. Narahat olmayın. Xahiş edirəm, normal müxalifət olun. Siz danışdığınızda səhv edirsiniz. Siz dövlətimizi ziyan verirsiniz. İronik şəkildə dedik deyəlim. Başqa bir şey deyəlim. Azərbaycan siyasətləri yol verir. Danışdığınızda siyasətləri yol verir. Xalq qiymət verir. Siz niyə narahat qiymət verir? Niyə narahat olursunuz? Mən narahat niyə olurum? Mən niyə narahat? Deyəcəm, tamaşaçılarımız deyir, çox qışqırırsınız. Hətta bəziləri səsləri ayarlayırlar, deyirlər, lütfən bu qədər qışqırırsınız. Bax, mən Avropa İtfaqı, Azərbaycan parlament əməkdaşlığı qrupunu üzvüyəm. Ona görə o günlərdə gedirik biz. Strasburg'a gedəndə biz deməli danışırıq dövlət maraqlarını, Azərbaycandakı islahatlar, cənab prezidentin yeritdiyi siyasət, vətən müharibəsinin tarixi qələbə, qərbin bəzi siyasi idarələrinin işğalçı Ermənistan yanında olması kimi məsələlər deyərkən, bizə qayıdıb deyirlər ki, sizin heç müxalifətiniz də yoxdur. Niyə yoxdur müxalifətimiz? Deyir, sizin müxalifətinizdir. Oradan başlayıb ki, bəs gedin Azərbaycan maraqları naminə ikra daşını Avropada paylayın. Onu verin. Bütün dünyaya paylayın. İndi bəzilərin, bizimkilərdən kimlərsə ittiham edirlər. Almaniyada bu kişi, paytaxt rəhbəri, bütün dünyanı bu cür alın deyir. Belə danışıq olar, belə siyasət olar. Xoşunuza gəlmir, mənə səs verməzsiniz. Mənə səs verməzsiniz. Siz niyə mənlə narahatsınız, bəy, bu qədər? Niyə AK Partiyanın imicini? Hakim partiya ziyan gəlir. Deyin ki, bizdən deyil. Burada demirdiniz, AK Partiyanın fəaliyyəti yoxdur filan. Deyin, bizdən deyil. Birisi bir şey deyil. Bunlar, bakın, xarş edirəm. Siz sabahda olub, neynəmişsiniz? İki Fransız senatı tapmamışsınız. Savaş sudursa, aparın, tapmışıq. Hanı tapmışsınız? Bakın, bu günlərdə
hər kimi bir izleyicilerim. Ben de cevap veririm, xayiş edelim. Bir siz bakın, burada məsələyə çapdırırlar. Bakın, Avropanı, Amerikanı rüşvətlə aldıqları, faktları, bunların aldıqları, adları. Dövlət əhəmiyyəti siyasi səhvlər yolu. Sirrəli deyəcəm, hə? İxtiyadaşma dövlət əhəmiyyəti işdi. Desin. Amma deyəndə ki, müxalifət partiyası kimi biz istəyərdik ki, bütün Avropa dünyanı köylə ilə alaq. Lap yaxşı. Belə olmaz ya. Lap yaxşı. Fransa. Nə yaxşı nədir? Fransa müxalifəsi deyir ki, biz gəlsək müsahibəsən. Faşizm. Üzür istəyirəm. Nədir o? Mən deyəsən də. Necə nə məntiq? Nə məntiq? Məntiqanı. Sən qaladı məntiq. İqtidarı ittiham edirsən kürdə, özün onu tədbir edirsən. Kürdü məntiq. Bak burada başqa bir şeydir. İqtidarı kürdə həm də ittiham edirsən. Özün partiya rəhbəri təbliğ edirsən. Mən sizə nə təbliğ edirəm? İqtidarı Almanya'da köy yaymaqda ittiham edirsən. Tək Almanya, İtalya, Fransa. Mən sizə bir şey, başqa bir şey deyim. Baxın, burada nüans var, incə xətt var. Çox danışırsınız, doğru səhvlərə yol verirsiniz. Lap yaxşı xalqım tanıyır məni. Siz niyə narahat? Siz də mənə referə gəlməyin. Biz de gelmiyoruz çünkü sizin kariyerinizi təsir edə biləcək ziyan görürsünüz. Siyasın kariyerinizi. Siz niyə narahat edirsiniz? Ya şantaj edirsiniz ki, şantaj yok. Mənim siyasi kariyerimdə narahat. Siyasi kariyer bilirsin, mənə deyirəm. Partiya üzvlüyü məsələlərində problem olar. Mən əminəm ki, bu debatdan sonra yapçılar belə bizə gələcək. Bak bura gələ yapın. Rayon təşkilatı sizə zəng elədi ki, biz Turabə çıxışını davam eləsin, biz kəsib qoyuruq, yapın üzvüyəm, lazımdır Akstavada da tapın, mən adlarını... Siz utopistsiz. Abi o... Utopiya. Qınam, hayallar. O qədər ətraflı sən sembollarla oturub durmuşsunuz ki, narahat danışıq işləndə belə reaksiya. Baxın, biz dedik ki... 760 minik, bəli, 760 minik. Şey, Komünist Partiyası da 7 milyonlu xalqın 370 minik. Amma... Nə olsun? Amma AK Partiya neçə nəfərdir, bəlli deyil. AK Partiya bizdə keyfiyyət var. Hamı soruşur, necə nəfərdir? Deyir də, hamı deyir ki, nə qədərsiz? Bəlkə yürüyüşün əvvəlindən say istəyirsiniz, sən qalıb o məsələ açıq. Biz yapın içində 50 minik. 760 minini yapın, 50 mini bizim gizli üzümüz. Siz adlarını verin, adlarını verin, çıxılmaq sizə. Bu Tural bəyi mənlə debatlarda elə səhvlə yol verir ki, heç deyilsin. Lap yaxşı da bəy də. Məsələn, indi hakim partiyanı, bunu kim deyər? Partiya rəhbəri deyir ki, hakim partiyanın tərkibində bizim 50 min üzvümüz var. Qorxurlar da çıxmaqdan da. Saxta bizim bileti gəzdir, amma onun partiyasının üzvüdür. Qorxurlar da çıxmaqdan da. Hesab edirəm ki, bu ciddi siqnaldır. Biz təftiş komissiyası olub, bu məsələni ciddi araşdırırıq. Mən bu söz verirəm. Hətta bu belə yox, prokurorluğa müraciət edin. Adəti pozmayaq da prokurorluq. Nə 200 min partiyanı göstərir ki, bu da qeydiyyat üçün lazımdır. Qeydiyyat üçün. Yo, partiyadır. Bunun nasıl olsun? Sizin söhbəti kimin anar? 91 nəfərlə başlayan partiyanın nümayəndəsi mənə 2000-i bəyənmir. 91 ilə başlayırlar. 91 ilə başlamışsınız. 91. 7 milyonlu xalqdan 91 nəfər tapdınız başlamağa. Tural bəy, bir dənə. Neçə nəfər? İlk qurultay. İlk qurultay. Sakit bir dənə söz. Yapın ilk qurultay neçə nəfərlə kesin. Yapın ilk qurultay neçə nəfərlə. 550 nəfərlə. 7 milyon neçə nəfərlə? Şey deyirəm, təhsil qurultayını deyirəm. 7 milyondan 550 nəfərlə başlamışsınız 91-in müraciətindən. Yer vermirdilər. Hakim partiyanın yaranmasına Heydər Əliyev olur, Heydər Əliyev Bakıda keçirmək imkan vermirdilər. Bakıda ki, onun nə zahmətində orada meydanda keçirərdiniz, 1 milyon adam yığardınız, keçirərdiniz. 550 nəfər o zamanlar nə qədər məhdud. 550 nəfər o zamanlar ən az Əliyev şəxsiyyətində oturdu. O vaxtın Nevət Pənalın bir parmağı şəhərəsində 50 min adam çıxırdı meydana. 550 nəfər zorla tapmışdı. Ya bunu qoyuram qırağa, mən başqa bir məsələ deyim. Mən bir qırağa, mən bir maraqlı bir soruşmaq istəyirəm. Baxın, burada Kür məsələsi gəldi. Kürünü vətən naminə, dövlət naminə, Qarabağ naminə verin, halal xoşunuz, biz də dəstəkləyək. Amma Kürünü daha gedib orada verirsiniz ki, mən eləyərdim. Qarabağın alınması üçün bütün dünya rüşvət verərəm. Sizdən bir dənə sual verirəm. Baxın, üzr istəyirəm. Lukaşenko gün gəldi, dedi ki, İlham Əliyev təklif elədi ki, biz Ermənistana da dəstək verək, torpaqlarda imtina eləsin. Tənqid eləyə bilərsiniz İlham Əliyev. Tənqid eləyə bilərsiniz bəy. Yox, nə görəcəksiniz? Lukaşenko dedi ki, İlham Əliyev mənə dedi ki, Qarabağ məsələsində ermənilər obyektiv tutsun, biz Ermənistan iqtisadiyyatının qalxmasına dəstək verək. Düzdür ya yox. Hansı güzdə alqışlar. Ondan qabaq da dedi ki, pul təqrib... Üzr istəyirəm də, buyurun bitirəm. Ondan qabaq da dedi ki, 5 milyard pul verirəm. Biz də alqışlar. Lukaşenkonun səsi çıxdı, Sarkisyanla danışığı. Prezident də təqzib eləmədi, bu tələsməyin. Onda sizin məntiqlə, məni ittiham eləmək məntiqinizlə sabah Milli Nəzarət Təftiş Komissiyasında partiya sədrinin məsələsini qaldırmalısınız ki, rüşvətlə məsələ həll eləyirlər. Buyurun. Eşitdim. Buyurun. Cənab prezidentin, bəli, Ermənistan mövqeyində obyektiv dəyişiklik olarsa, obyektivdir. Obyektiv dəyişiklik nədir?
O demek ki bu işgalçı güvvələrimizi, torpağlarımızı azad edilir. Bunun mənası bu. Yəni haqqımızı pulla aldık. Amma da. O ki qaldı 5 milyar məsələsi səslendir bu məsələni səslendirir. Bu hesab edin ki bu blefdir, bu uydurmadır. Lukashenko boyu da prezident dediği yerine belə de Elman Bey bilir. Eyni zamanda bu dediğimiz bir dedik məsələ yoxdur. Onu bugün biz... Bu yox bəy, her şey etik davran. Antolya davarına çıxırsınız. Bu nədir? Mənsə bu desəm necə ola? Bu sizdən söhbət getirir. Bu deyin ki aponentim. Bu məsələ bilirsiniz. Etik adam bu məsələlərdən söhbət getirir. Alim olmaq asan. Bu məsələlərdən söhbət getirir. O səs ermənilər yaydı və doğrusu təsdiqlənmədi. Yox, yox, baxın. Lukashenko təqzib eləmədi ki o danışıqı. Yox, yox, baxın. Üzr istəyirəm. Burada dedi də. Dedin, mən cavab verim də. Cənab prezidentin obyektiv danışıq, obyektiv dəyişikli o deməkdir ki, bəli işğala son qoysunlar, bu bəlli məsələdir. O ki qaldı 5 milyar söhbətinə, bəli tamamilə o məsələnin mahiyyəti belədir ki, bunu Ermənistan yayıb. Bunu əgər Belarus mətbuatı yazsaydı, Belarus prezidentinin saytı var, onu yazsaydı, bəli bu çox ciddi bir skandala çevrilə bilər. Bunu düşmənlərimiz yayıb. Bu da məqsədidir. Hakimiyyətə dividend gətirdi. Şəxsən o söhbətdən sonra Azərbaycan əhalisi böyük faiz dedi ki, sən demə İlham Əliyev o dönəmlərdə də Qarabağ Ama bir şey deyim, ancak bir şey deyim senin sana, bunu yekunlaşdım, son cümlem deyirəm. Fikir səsləndirdi ki, bu günləri Yeni Azərbaycan partiyasında 50 min onların üzvləri var. Bu hesab edelim, çok ciddi tamdır. Ve bu məsələni biz araşdıracağız. Təəssüf keçdi, deyə bilərsiniz. Araşdıracağız. Araşdıracağız. Araşdıracağız ki, və bir partiyanın 2000, 3000, hətta özü rəqəmi söyləməyə də acizlik gəlir. Mən onu yerinə deyirəm. Mən də niyə deyirəm? Çünki qeydiyyatdan keçmək üçün az bu lazımdır. Biz 93-də qeydiyyatdan keçmişik, onu da bilirsiniz. 2016-cı ildən sonra qurultayın nəticəsi təsdiq olunur. Bu qeydiyyat deyil. Qulaq asın. Və belə olan vəziyyətdə, belə olan vəziyyətdə çox ciddi bir ittihamla çıxış elədi. Araşdırın, və mən artıq veriliş boyu dəfələrlə şahidlik elədim ki, sadəcə olaraq Tural bəy popülizmə üstünlük edir və popülizm fonunda elə ciddi səhvlərə imza atır ki, inan həmin ciddi səhvlər ucbatından o bir müddət sonra, bəlkə həm deyin onun başa düşürəm, ona çətindir, bir müddətdən sonra o, bəyək çox üzr istəyirəm deyirdi, növbəti görüşlərimizdən birində efirdə deyəcək ki, mən üzr istəyirəm, o zamanları yanlışlıqla yol verdim. Mən yapın üzrü deyiləm, bəy, yapın üzrləri üzr istəmək vəziyyətinə düşür. Siz hələlik fakt sizdən çıxır, üzr istəmək faktları. Tural Bey, baxın, tamaşaçılarımız da deyir ki, siz Şəhid Xudayarın təhqiri və bu təhqiri edənin döyülməsi hadisəsi ilə bağlı heç danışmırsınız. Lütfən qonaqlarımız bu məsələyə aydınlıq gətirsinlər. Şəhidlərimiz təhqiri edənlərə fiziki cavab verilməlidir mi? Yoxsa onlar mənəvi qınağa məruz qalmalıdırlar? Onu mən döydürmüşəm deyən şəhid anasının cinayət məsuliyyəti yaranır mı? Sizdən fikir almaq istəyirəm. Şəhid anası, şəhid ailəsi heç bir cinayət məsuliyyəti yaratmır. Biz mənəvi dəyərlər üstündə qurulmuşuq. Hüquq şəhid ləyaqəti, şəhid ailəsi, şəhid əmanəti gələn yerdə hüquq belə durar, durmalıdır. Sən əgər dövlət olaraq şəhidinə, şəhid ailənə, şəhidin əmanətinin şərəf və ləyaqətinə dövlət olaraq sahib dura bilmirsənsə, onda şəhid anası müraciət deyilər, öz evladının xatirəsini də qoruyar, deyə düşünürəm mən. Və qətiyyən mən, orada gün oxudum, Daxili İşlər Nazirliyi biz müəyyən eləmişik bunu eləyənlər filanlardır. Belə müəyyən eləyənizi gedin, mənim telefonum 2 ilə yaxın deyib belə bir tapa bilmirlər. Mənə SMS gəl, Gəncədə də poliz sistemi tapa bilmir. Yəni, şəhidi dövlət qorumalıdır. Və Elman müəllim kimi, Nəsirov kimi adamlar, deputatlar, mənlə burada debata gəlib Mirələmov müdafiə eləmək əvəzinə qanun layihəsi yazmalıdırlar ki, şəhid ailəsinin şərəf və ləyaqətini təhqir eləmək cinayət məsuliyyətinə cəlb olunsun. Bax, parlamentdə bunların partiyası bir Jalə, soyadını bilmirəm, Jalə xanım vardı. Təklif eləmişdi ki, o zaman təklif eləmişdi ki, 2011-ci ildə Heydər Əliyevin tənqidini, təhqirini yox, təhqir zaten biz təhqir tənqidinə cinayət məsuliyyəti gətirilsin. Ya xoş gəlmək üçün. Mən bir yap deputatından eşitmədim ki, indi o məntiqidə mən heç nə demirəm. Ola bilərsə, bu Zirəs Uzadənin digəri bir başqası. Onun fikridir. Bir yap bu 70-ə yaxın yap deputatının birinin dili tərpənib deməyib ki, şəhid ailələrinin, şərəf və ləyaqətinin tənqid olunması cinayət məsuliyyəti şeyi və qanun layihəsi verir. Bəli, qanun olmadığı üçün bu cür insanlar öz aləmlərində cəzalandırmanı həyata keçirirlər. Şov, reklam tutulurlar. Heydər Əliyevlə bağlı dediyi məsələ mən tamamilə etiraz edirəm. Əliyev Azərbaycanın o dəyərdir. Bir dövlətin müstəqil Azərbaycan dövlətinin banisidir, onu yaradandır. Onlar dəyərdir, onlar simvollardır. Kim nə dedi ki, biz deyirik qəbul edirik, yəni sizin layihədir. Onu deyirsə bunu da deyirik. Konkret məsələyə, mən yenə də deyirəm, qətiyyəm, mən populizmin əleyhinə həmişə olmuşam, bugün də əleyhinəyəm.
Azərbaycan dövləti, onun rəhbəri ilk növbədə həssas kateqoriyadan olan insanlar böyük diqqət və qayğısı var. Və elə bu kontekstdə bilirsiniz ki, elə keçən illəri 1500 şəhid ailəsinə mənzil problemi həllini tapdı. İndi bizim məcburi köçkünlərimiz inşallah gələn ildən başlayaraq işğaldan azad olmuş ərazilərə qaytarılacaq və həmin mənzillər də şəhid ailələrinə, müharibə əllərinə veriləcək. Birinci Qarabağ müharibəsi yəqin ki. Birinci və ikinci hamısına aiddir. Sonra ikincisi, 9000-ə qədər yeri gəlmişdən belə mənzillər verir şəhid ailələrinə. Müharibə əllərinə çox böyük diqqət qayğı var. Birinci qrup müharibə əllərinə 450 manat, ikinci qrup 400 manat, ikinci qrupa 350 manat, üçüncü qrupa 300 manat vəsait verilir. Şəhid bizim milli qəhrəmanlarımız 1800 manat ümumiyyətlə alır, amma vətən müharibəsində bizim milli qəhrəmanlarımız, eyni zamanda şəhid olan ailələri 2000 manat vəsait alırlar. Şəhid ailələrinə ildə hər ay 500 manat deməli vəsait verilir. Və eyni zamanda şəhidin özü hərbi xidmətdə olarkən tutduğu bir vəsfə olub da, tutaq ki, hərbi bir vəsfə olub. Onun da maaşı onun ailə üzvünün, həyat yoldaşının kartına 30 dolar. Yəni bunlar hamısı olur. Ancaq biz nəyin əleyhdəyik? Şəhid ailələrin qarşısında biz baş əyirik. Onlar doğrudan elə bir qəhrəmanlıq eləyiblər ki, onların övladları. Biz ömür boyu borcluyuq. Nə qədər ki, yaşayır, biz onlara borcluyuq. Amma bununla yanaşı, etiraf edin ki, bəzi insanlar tapır, məsələn, qazilərimizin qarşısında hər zaman borcluyuq. Qazilərimiz elə bir qəhrəmanlıq eləyib ki, o qəhrəmanlıq olmasaydı, torpaqlarımız işğal altında qalmışdı. Amma elə insanlar tapılır ki, qazilərin bu qəhrəmanlığına kölgə salır. Elələri də tapılır. Məsələn, eləsi tapılır ki, 4 ay qolu bağlıdır. 4 ay qolu bağlıdır. Araşdırılır ki, niyə qolun sənə bağlıdır, nə olub, gedə, deyir, qəlpə var. Deyir, gedə qəlpəni çıxardaq. Deyir ki, yox, dözürəm. Deyir ki, görək, çıxardaq qolundan qəlpən. Mən sizə təksib olunmaz vaxtı söyləyəm, bu prosesin iştirakçısıyam. Cəllabatda baş verib. Söyləyəndə ki, qolundan qəlpəni gedək çıxardaq, həkimə aparaq, onu çıxardaq. Deyir ki, bəs qolumu o zaman qəlpə cızıb, xahiş edirəm, kasıbam mənə əlillik düzəltməyə kömək eləyinə. Fikir verirsiniz. Bu artıq o qəhrəman bizim qazilərimiz var, onları kölgə salır, onları hörmətdən salır. Yəni, bu olmaz. Bu şəhid ailələrinə böyük hörmət, diqqət var. Və hər zaman həssas yanaşma var. Ancaq, təbii ki, şəhid ailəsinin problemi birinci həllini tapmalıdır. Mən rayona gedərkən Cəllabadın 96 şəhidi var. Vətən müharibə, 96 şəhid var. Hər birinə görüşmüşəm. Ailələri, qəbir üstünə getmək, ziyarət eləmək, gül dəstəsi qoymaq, bunun hamısını eləmişəm. Və indi bilirsiniz nə məsələdir və onlarla görüş keçirəm də Cəllabadda görüşlər keçirəm. Bir şəhid ailəsinin növbədən kənarıdır, bir mənalı. Onlarla görüş bu təbiidir, bunun xüsusi izaha ehtiyacı yoxdur. Və belə olan vəziyyətdə hesab edirəm ki, qanunun aliliyi əsas şərtdir. Və yaxud Tural bəy söylədi ki, Birləşmiş Ştatların prezidenti, ABŞ-dan böyük dövlət yoxdur ki. Onun prezidenti bugündən fövqəli dövlətin bir prezidenti düzdür. O zaman Bill Clintonu impeachment etmək istəyirlər. Niyə? Hüquq qarşısında cavabdəyirsən, qanun pozmusan, yəni qanun qarşısında hamı cavabdəyir. Burada xüsusi immunitet yoxdur. Ona görə də hesab edirəm ki, şəhid ailəsinə... Şəhid qardaşını tutacaqsın. Qulaq asın. Yəni, sözü dəyişməyin də. Şəhid ailəsinə çox böyük diqqət və qayğıdan danışın düzdür. Ancaq bu şəhidin dəli ruhu qarşısında baş əyir. Amma şəhidin qardaşı buna arxain olub, bu reallığı arxain olub, qanuna zidd addım atır. Mən indi konkret heç birinin adını deyə bilmərəm. Sadəcə prinsip deyirəm. Şəhid ailəsinin övladı, qardaşı o şəhidin adına hörmətlə yanaşmalıdır. Onu uca tutmalıdır. Yəni gedib bu və digər qanunəcid addım atmamalıdır və düşünməməlidir ki, mən şəhid qardaşıyam, şəhid qardaşıyam, mənə toxunmaq olmaz. Bu yanaşmanı biz qəbul etsək, biz onda cəmiyyəti düzgün istiqamətə yönəltməliyik. Bilmək lazımdır. Qanun qarşısında hər kəs cavabdehdir. Tural bəy, mən sizin qardaşınız da şəhid olub, onun da qarşısında baş əyirəm. O da qəhrəmandır və buna mən hörmətlə yanaşıram. Və yeri gəlmişdə onu da deyim ki, sizə olan mənim o müsbət yanaşmamın və belə debatlara gəlməyim kökündə o da dayanır ki, siz şəhid qardaşsınız. Mən şəhid öz qəhrəmanlığını eləyib, bu Teymurun hər şəhidi yox. Ona görə gəlsə gəlmək. Yox, onu da demək istəyirəm. Tam cəmin mən şəhid adını şəhidlərimiz baxmayın, bə qətiyyəm. Mən onu demək istəyirəm abi, bunu səsləndirmək istəyirəm ki, şəhid adından istifadə etmək olmaz. Düzdür. Bax, belə bu fikrinizi eşitmək istəyirdim. Ay, sağ olun. Amma bir şey var, mən gətirdim cümləmi. Siz təsdiqləyirsiniz, deyəsiniz ki, şəhid adını
qanunu istifadə etmək olmaz. Bir şey var, cinayət törətdinsə, şəhər qazlaşsan, batsan dəxli yoxdur. Qanun qarşısında cavabdəsən. Dəxli var. Siz qanun verici orqansınız, qanunu elə tənzimləməlisiniz ki, ola toxunulmaz olsun. Yaxşı, onu belə deyək. Ya dövlət qorumalıdır şəhidin adını, ləyaqətini, şərəfini, ya qorumalıdır, qoruya bilməyən də ictimai reaksiyanın qorumalıdır. Ya qanun dövrəyə girməliydi burada və həmin o qanunun geri gəlməsi hal-hazırda efirdə fotosunu gördüyünüz şəxslər Əhməd Həsənov və Fuad Rəsulzadədir. Onlar şəhid Xudayarı təhqir edən şəxslərdir. Əhməd Həsənov postu paylaşan və sonradan gizlənən, Fuad isə fikrin müəllifi və döyülən şair. Yəni tamaşaçılarımız bilsin fotolar niyə gedir ekranda. İnsan. Mən sənin ki, insan deyil. Boşluqdur varsa ortada. Yok, bu, o şəhid olmasa qanun olmaz. Qanun işləyəcəyi ərazi olmaz. İnsan insanı təhqir etməsi artıq cinayət məsuliyyəti yaradır. Düzdür? Təhqir etməz. Amma söhbə şəhiddən gedəndə o insanlığın zirvəsidir. İnsanlığın ondan yüksək zirvə yoxdur. Bilirsiniz, ən şirin şey həyatda nədir? Candır da. Can. Aya ondan imtina eləyirsə, onu fəda versə, bu insanlar, mən deyərdim ki, fövqəli insanlardırlar. Bu insanlar müqəddəsdir, müqəddəsləşirlər, əgər belə etmək mümkünsə. Belə olan vəziyyətdə bu məsələ həssas yanaşmaq lazımdır. Şəhid ailəsini təhqir edən, hesab edirəm ki, adi insanı təhqir edən o bir cinayət məsuliyyətini cəlb olunsa, o halda iki qat məsuliyyət daşır. Amma eyni zamanda şəhid ailəsinin bir övladı, məsələn, tutaq şəhidin qardaşı, bu reallığı bilib ki, cəmiyyətdə çox böyük dəyər verilir, o da şəhidin adını uca tutmalıdır. Şəhidin adını uca tutmalıdır. Məncə, hər iki tərəf bu məsələdə həm öz məsuliyyətini bilməlidir, eyni zamanda ümumi olmalıdır. Bu məsələdə dövlətin yubanmağının nəticəsidir. Çünki bu məsələ ən azı 3-4 gündür sosial şəbəkələrdə gedir. Mən sual vermək istəyirəm. Həmin sosial şəbəkələrdə, həmin şəxslər... Aha, mən sizə son xəbəri deyim, buyur. Son dəqiqə xəbərini. Sosial şəbəkədə Şəhid Xudayar Yusifzadə barəsində ironik paylaşım edən Fuad Rəsulzadənin döyülməsi ilə bağlı cinayət işi başlanılıb. Bu barədə APA-ya Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zahidov açıqlama verib. O bildirib ki, yayılan video görüntü ilə bağlı müvafiq araşdırma aparılıb, faktla bağlı cinayət məcəlləsinin 221-ci xuliqanlıq maddəsi ilə Binəqədir rayon polis idarəsində cinayət işi başlanıb. Bu barədə məlumat daxil olduqdan dərhal sonra istintaq əməliyyat tədbirləri nəticəsində hadisəni törədən şəxslər müəyyən olunub. Keçirilən əməliyyat tədbirləri nəticəsində hadisəni törədənlərin Şəhid Xudayar Yusifzadənin qardaşı, dayısı və xalası olduğu müəyyən edilib. Xalası oğlu olduğu müəyyən edilib. Bəli. Zahidov qeyd edib ki, saxlanılan şəxslər istintaqa cəlb olunaraq, dindirilərək izahatları da alınıb. Bu, bəli. Yəni bu mən bilən dava döyülmə filan onun tövsifdən asılıdır. Cinayət məcəlləsi inzibati xəta kimi də dəyərləndirilə bilərdi. Nə qaça-qaça idi, mənim başım çıxmır. Elə burada iradımı qəbul eləsinlər. Bir tərbiyəsizə bir belə deyək, bir şillə vuranda cinayət işi açmırlar. Ya bu nə yanaşmadır? Qardaş sən bir həftədir bunlar cəmaatı təhqir edirlər, məzələnirlər, dövlət oturur. Yaxşı mən bir sual verim. Eyni adamlar iqtidara daxil olan insanların şəxsini, ləyaqətini təhqir eləsəydilər, daxili işlər orqanları və yaxud da hüquq mühafizə orqanları bu qədər sakit duracaqdılar, bir həftə gözləyəcəkdilər. Yəni, niyə bu şəhidlərə bu laqeydliyi var? Yəni, bunun yeri yoxdur, qətiyyən yeri yoxdur. Argumentlərlə səsləndirir. Heç bir argument yoxdur. Dövlət qarşısının şəhid ailələrinə göstərir. Böyük dövlət qarşısından danışdım. Hə, burada ev. Onda sizin də mənzində belə çıxır ki, Xudayar Yusifzadənin ailəsinə ev verək, maaş verək, amma kim istəsə onu lağlağı predmeti eləsin. Bu da desin, hə? İşlə bağlı. Məsələn, 20 müraciət və işlə bağlı. Onun 5-i şəhid ailəsidir ki, işlə təminatın var. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən biz danışırıq. Birinci növbədə onunla işlə təmin olunur. Bir mənalıdır. Qazilər tökülür küçələrə, işsiz, gücsüz qalıblar. Siz də indi o məsələ ilə bir ayrıca gələri biz faktlarla danışarız. Faktları ümumiləşdirməyin də. Niyə ümumiləşdirməyin? Sizə təşəkkür edirəm. Biz son bir saatdan artıq müddətdir ki, artıq bu efirdəyik və ölkədə ən çox müzakirə olunan mövzuları belə masaya yatırdıq və dəyərli tamaşaçılarımızın qarşısında onu müzakirə etdik. 3200-ə yaxın tamaşaçı bizi YouTube üzərindən, 1500-ə yaxın tamaşaçı isə bizi Facebook üzərindən izlədi canlı-canlı. Onların hər birinə təşəkkür edirəm. Təbii, öncəliklə sizə də təşəkkür edirəm ki, bu cür maraqlı, səviyyəli bir debat apardınız. Argumentlər savaş idi. Bəzən səslər yüksələ bilər, yüksəlir. Amma bütün hallarda həqiqət danışsın istədik biz də bu platformada. Sizə bir daha təşəkkür edirəm. Dəyərli tamaşaçılarımıza təşəkkür edirik ki, bizi diqqətlə izlədilər. Yaxın yarım saatda biz efirdə olmayacaq, amma saat 14:00-da yenidən bu efirdə ölkə gündəmini müzakirə etməyə davam edəcəyik. Hələlik isə sağ olun, salamat qalın.